Herkese salam, Triginta Septim kanalında God of War Ragnarok seriyasına devam edirik. Oyun seriyasının sponsoru Kral Games, məlum məsələ. Biz isə getmişik Vanaheim'də. Vanaheim'də xatırladığınız qədər itətök qədər missiyamız var. Çalışacaq ki, bu bölümdə onların hamısını sırayla həll eləyək. Çalışacaq hamısını birində eləyim, no birində eləməsəm ikinci bölümə ayrılacaq bu buradakı görə bilər. Onsuz da haradasa bundan əvvəlki bölüm də görəvləri idi, bu da həmçinin. Deyən çoxdur, bax fikir verin, bir diyarda çox tapşırığımız var. Məsəl üçün, biri ölülərin yolu, gedirək əcdaha ilə dalaşmağa, məsəl üçün, bu birinci. Gedək görək. Bundan əvvəlki bölümdə xatırlayırsınızsa, nehri açdıq, su gəldi buralara. Mimir, qarımı nasıl yakaladılar? Tür başardı. Hayvanı güvenli bir yere çəkdi və kolunu kəmirsin deyə hayvanı uzaqdaraq diqqətini dağıtdı. Zincirlər takılıb, Dalheim Helm kapısı açıldığında Garm öfkeyle Tyr'in kolunu kopa verdi. İyi de Tyr'in iki kolu da yerində daxı. Bir süre sonra kolu geri çıxdı. Tanrı sonuçta o kadar da olsun. Deməli, Garm var. Garm. Bu Fenrir bədənini Harda? Sən nəsən? Bu təzə şeydi. Təzə fokusdur bu. Dayan, bu nəsə təzə bir şeydi. Bu niyə belədir? Aa, bunun canı dolur. Ay, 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 balaca amıq buradaymış. Buna. Borzu balaca amıq. Aha, aha, olmaz axı elə. Götür görüm şeyləri, qılıncları. İndi belə eləyək. Deməli, deyir ki, qarımı nətər tutdular, Helin köpəyi, çünki bağlıydı axı bizi azad eləyənə qədər. Bu da belə. Deyir ki, heç bir şey, Tür qolunu uzatdı ki, qorunsun, daha doğrusu tutsunlar. Ona kimi də Heldəki zincirlər var, o zincirləri düzələr düzətmişdi, burası bilmiyorum hansı düzələr. Qolunu tutdu Tür, başını qatmaq üçün. Ay, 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 belimi qaşıdı, belimi qaşıdı. Heşnəm. Sonra da onu zincirlədilər qarımı. Zincirləyən vaxtı qarım Tür'ün qolunu qopardı. Prosta tanrı deyə qol təzdən bitdi. Bunun içi təmizdir. Vso, bu getdi. Bu da belə. Bunu da elə eləyək. Vülverləri öldür. Vülver şeydir. Yarı canavar, yarı adam, hə? Getdin. Attıq suya bunda. Qəşəy, burada üstünə sandı. Bu nədir? Dur. Sən kimsən amıq? Aa, qazanın ikinci part. Aa, yox. Oyuncaq. Nə istəyirsən? Uşağın var mı? Var. O zaman başa düşərsən mənim halımı. Bu oyuncaq oğlum için idi. O zaman halim... Ha. Amma o köçdü getdi. O gün kan gövdəyə götürüyordu. Təlaş içindəydim. Oğlumu axtarırdım. Lütfən, Wolfgangda oğlumu kavuşmama yardım edin. Yardım eləyəcəyik, deyil mi? Ən son nə gördüyünü anlat, izah elə görüm. Heykəllər iki tanələrdir. Sırtları bir-birinə dönük iki əjdarha. Oğlum ona bən gibi ayrılmışlar. Bu oyuncaq məni oğluma qarışdıracaq. Bu niyə belə tok vurur? Bu tokla ölüb. Bir dənə də yan görəv. Az siz məzələnisiniz. 1, 2, 3, 4, 5, 6 dənə yan görəv. Bu vadidəki çoğu kimsənin kaderi aynı, ölüm sevdiklərindən ayırmış. Onu oğluna kavuşdurmalıyıq. Düzdür. Sən dəmi, şimdi tutub ölüləri kavuşdurmaq anlansız gibi bir şey deməyin gözlürdüm, deyir. Bu səfər deyil. Biz siz zəif yerindən burada axı, oğul söhbəti. Aha, şeyləri gördüm. Deməli, V, ya bu hərfi, N, bir də E hərfi. Gözdə. Bu hansıdır, bu deyil, bu açıq qapı işarəsidir, hə, bu E hərfidir. Bunu tapdıq. Növbəti iki dənəsi uyda, hər yerdə ola bilər. Aha, əjdarha oradan bizə baxır, amıq. Bu xəritədə nəsə çoxlu əjdaha var. Xoşuma gəlmir, axıra hara gedir. Əslində tam əksinə, xoşum gəlir, çünki çoxlu əjdaha ilə dalaşacaq, o heç. Sadəcə birini hələ öldürməmiş, heç bilmirik ki, söhbət nədir, nətər öldürürlər, nətər öldürmürlər. Bəlkə xoşumuza gəlməyəcək vəbşə. Deyən gözdə. O yumuru fırlağan şeylər adətən böyük bir ərazidə olur. Bu nədir bu? Bu heç nə. Burada yaxşı bunu azından açaq. Mən nəsə hiss eləyirəm ki, biz buralarda çox azqar külçəsi. Qəşəng. Hara açırsan 6 dənə azqar külçəsi. Buranı sevdim. Bura çıxa bilmirik.
Buradan çıxa bilirikmi? Çıxa bilmirik. Ora ancaq düşəndə deməli. Burada deməli bura var. Aha, əjdaha oradan bizə baxır. Burada deməli nə var? Gözdə gök sunu, neyse bunu tapdıq o heç. Gece gündüzü dəyişməyə kömək eləyir. Dəyişərik gözdə. Hələ ki gündüzü tələb eləyən bizdə bir şey yoxdur. Gördüyüm kimi. Tak o sandığa sazıyı, onun oyuzu buyuzu yoxdur. Burası yaxşı axtaraq görək harda ola bilər. Aha. Bura çıxa bilmirik. Bura çıxmaq üçün yəqin onda günüz lazımdır bizə. Aha. Oh. Ver görün mənə kristallardan. Aha, əjdahanın ininə deyir gedir bu. Yolunu kaybetmir deyə dedim. Sağ ol. Diyanəyə ağıllı adam. Gözdə mən şeyləri axtarıram. Aha, bir dənəsini tapdım. Buna bax, gör hara dürtüblər buna sən canım. Bizə başqa hansı işarə lazım idi? Bu yox. Hə, bu lazım idi. Bir dənəsi qaldı. Bir dənəsi harda olar görəsən. Elə də dürtüblər ki onu. Oy, düşdüm. Gözdə, gözdə, gözdə. Əjdaha oradan bizə... Aha, bu... Aha, pisə tapdıq birində. Bu da, bu da. Belə olmalıdır. Bunu belə eləyirsən, yandır. Baltanı da götür. Aha, bu yuxarı ox. Bu deyil. Bu da deyil. Hə, pisə bu. Qəşək, sandığı açdıq. Daha bir də şey eləməyəcək. Gözümüz arxada qalmayacaq ki, ayda sandığın şeyləri ardadır. Açılanları. Demek bir defa gece gitmeye çalışaq. Əjdahanın harasını deyir gedir o. 3 tanesini topladım. Qəşək buna da şükür. Gözde bu hara aparırdı. Əjdahanın yanına aparırdı. Eləm bura. Neyse gidelim görək. Bura koyublar bunu. Bura koyublarsa demeli deyən canım zadım. Gözüm bura girek doldursun her şeyi. Fikir verin her şeyi doldurmalıdır. Canı da öfkəni də. Bir dənə qapıya el vurmaq hamısını doldurur. Bunu qapın yanındayken dolduraq yani. Deməli biz bura nətər... Aha burada... Aha bu candır heç nə. Deyən biz bura nətər çıxmışdıq. Yücə yadımdan çıxdı. Yücə yadımdan çıxdı. Fikir verir burada aşağıda getmək var. Amma aşağı nə verir bizə getmək? Bir dənə yoxlayaq. Sonra gedərik. Yuxarı məlum məsələ aşağı bilinmir amma. Kimdən dalaşırıq burada çıx görüm. Hə burada bir avcı yaşayır. Yerini tapdıq deyir. Dizgisiz hiddet məkanı burası olsa gerek istersen bekleyelim. Pusuya düşürürelim. Biz varken gelmez. Çok ağıllı. Şey danışır, bizi yarı yolda tutup öldürmek istiyor. O cındırız yarı at yarı arvat. Bak o. Oran, onun məkanındayıq bu dəqiqə. Onun evidir buralar. Buna bak. Adamı nizəyə takıb. Meydini bura gətirib. Xiyardır bu konkret. Burası deyir ki, biz buradayken o gəlməz. O məlum məsələ gəlməz. Çıx görüm yaxşı. İndi çıxıram qapıdan. O, sümük gördünüz kəllərini. Bizə çıxanda bizi tutmasın bu burada. Ya da tutsun əslində, onu vaxtında öldürmək lazımdır. Çünki o çox yekə başlıq eləyir. Elə momentlərdə gəlir ki, belə xətirməzə də dəyir arada gəlib. Aha, əjdahanın səsini eşitdim. Səbirli ol əjdaha, sana da çatacaq. Sənə də çatacaq, gözdə. Buradan getmişdi elə. Aha, düzdür, bura gedir. Lazım olan yerə. Əjdahanın yanına. Oh, damcı görürəm burada. Bura ara parır, ha, pisi. Damcı görürəm, dayan, bu bir, bu iki. Başqa yer var, getməyə, yox. Ancaq bir istiqamət. Aha. Sarmaşıqları bir şəkildə aşmalıyıq. Yaxşı. Mən də başa düşdüm aşmalıyıq da. Amma nətər. Yanan oxlar hələ kəşf eləməmişik. Qılınclar çox uzağa getmir. Şey, mızrağı soxmağa deşiklər yoxdur. Başqa yer də yoxdur sarma. Deməli aşağı düşməliyik birincə. Yox, burdan o söhbət keçməz. Bir dənə belə bir şey yoxlamaq istəyirəm.
Bir tane de koy. Belə elə görək nə olur. Yox, imin o idarəyə düşməlidir, hə? Qoy bir dənə yoxlayaq. Yox, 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 toxunmur, görürsünüz, toxunmur, heç sözdə. Heç toxunmur özdə. Yox, bu da 3 səfədən artıq şey eləmir. Ora toxunmur, ora keçirmir. Bir dənə yoxlayaq da, bir dəfən də yoxlayaq, bizdən heç... Aa! Ay, içinə bəhməz, bu bura yuxarı da çıxırmış sarmaşıq, köram ki mən. Pisio, məlum məsələ, ara getməlidir. Bir dənə də bura. Pisio, bu da belə, oradan ötürə-ötürə gedəcəyiz. Amma ötürmədi, niyə? Niyə ötürmədin? Ötür görüm dənə. Pisio, sarmaşıqlar yandı. Yana-yana gedir, hə? Düzdür mü? Yol açıq. Gördüm də yol açıqdır. Gözlə, keç bura. Burada möhtəşəm sandıq var bir dənə. Niyornun sandığı. Niyornların sandığı. Dünyanın fısıltısı. Boh, nə zor söhbətdir. Bizdəki budur. Bunu qaldırsaq nə olur? Qüvvət. Qüvvət nə də la? Hasarı və geri savurma məsafəsini böyük ölçüdə. Nişan alırkən düyməsini basılıb tutaraq çəkmə sürəsini və mənzili daha artıra bilir. 3 artırsaq bu olacaqdır. 3, 5, 2. Bu amma... 5, 3, 1. Daha samballı görünür. Prosta hasar az verir. Dünyanın fısıltısı. Qəşək görünür amma fikir verir. Zərbə qəşən görünür. Bu söhbət də qəşəngdir. Bu ancaq hasar verir də. Bunu məsələn mən axırın səviyyə qaldırsam daha çox verir. Nəysə, nəysə. Gəlin də siz necə eləyək? Bunu qaldıraq bura. Axıra qədər. Bunu nəsə eləyə bilirik? Yox, bunu burada eləmirik. Leviathan baltasındakı nə verir bizə? Qaldırmışıq, bunu qaldırmamışıq. Çünki hələ əmin deyiləm ki, bunu biz axıra qədər işlədəcəyik ya yox. Çünki bunun amma tamurun nəfəsi var. Bu sonuncu səviyyədə 4-3-2-dir. Buna mən taktiki tərəfdən fikirləşməyə çalışıram. Bu söhbət qəşəng söhbətdir. Belə olsa mı? 3-5. Burada da bir şey 5-3. Bu söhbət qəşəng söhbətdir, amma böyük məsafədə olanda şeylər. No, eləmək olar, bunu artırmaq olar. Prosta məsələ burada odur ki, bu bir dənə vurdum, fisə qutardı. Qutardı buna. Bu basılı saxlayır. Bilmək olmur ki, bu zərbəni istifadə edən vaxtı sənə zərbə dəyir ya yox. Gəlin bunu bir dənə işlədərik bir dəfən. Prosta bu 262 saniyə dolur, bu çox gec dolur. Qoy qalsın özümüzünkü. Aha, deyən, təzə oyun dedi, oynaya bilərəm. Fikir verməyin, Infamous özüm üçün oynamışam. Bu nədir? Helen sisləri. Buna qarır. Təhlükəli sürəsini və boyutunu daha da artırır. Bu nədir ki? Çindəki tüm düşmanları bir sürə az miqdarda davamlı buz etkisi uyğulayan alan etkili bir saldırı. Bu sonuncu səviyyədə vurur 2-5-1. Nəysə, hələ ki, yaxşı bir söhbət yoxdur. Kaosun qılıncları. Burada istifadə elədiyimiz bu. Bu çox zor söhbətdir. Ona görə bunu qaldırıq 4-cü səviyyə. Ey, 3-cü səviyyə. Burada da bu. Bu onsuz da 3-cü səviyyədədir. Nəysə, məncə belə qalsa yaxşı dələk, hə? Bunu qaldıra bilmirik. Bu, Spartalı öfkəsini də qaldıra bilmirik. Getdik. Getdik, deyəm, bura düşdük biz. Aha, kimisə səsini işlərəm, belə babat səslər çıxardır. Qarın ağrısı səsləri. Buradan çıxmağın yolu yoxdur. Ha, yox, var, bu tərəfə keçə bildik.
Ha, bura bunu salmaq üçündür. Bur sal. Kəsə yol açıq özümüz üçün. İkinci dəfə gələndə daha rahat olacaq indi. Aha, biz buradan əjdahanın yanına... Oh, amıxa bax. O, bizi gördü. O, bizi gördü amıx. Deyəni, sən at orada daşlarından oynat. Mən burada quzğun səsi eşidirəm. Orada o quzğun səsləri eşidirəm. Ya yuxarıda da o hardasa. Aha, deyir oradaykən biz keçə bilmərik, hə? Aha. Bu olmadı ki bu. O xiyar da, balaca xiyar da onun arxasında gizlənib. Aha. Mən bura keçmək üçün onu öldürməliyəm. Çünki o məni gördüyü müddətcə mən keçə bilmirəm buranı. O amıxı mən orada öldürməliyəm də qısa konkret. Heç bir şey. Gedə birinci onu öldürəyim də. Hanı mənim gəmim? Balaca cubbulu gəmim. Aha, burada hə o başda. Uyda, o quru quru təzən. Nəsə gedə gəmini götürək. Gedək orada həmən o xiyarı öldür. Aa, burada nəsə var yenə. Bu nədir ki belə? Yaratıq kemiyi götür, yaxşı. Gedək o quru öldürək, o aa, install edə bilmir. Yəqin yerim yoxdur PlayStation-da, hə? Nasıl desən bilmirəm, amma Odin'in anlattığı gözünü kaybedişi gibi bazı olaylardakı ayrıntılar sənin anlattığından farklıydı. Əlbəttə bu konuda sana güvənirim, amma yalan söyləməsi üçün bir nədən? Huylu huyundan vazgeçəməz evlat, öyləri yalan söyləmədən duru. Nəsə, Odin deyir, basıb bağlayır göz haqqında. Nəzərində olsun ki, Odin cındırın yekəsi də həmişə yalan söylüyür. Aha. Dediyindən bu çıxdı Mimirin. Yaxşı, ok. Gözlə, o içərdə nəsə var. Gözlə. Amıxın səsini eşidirəm, çox iyrənc səsi var. Burada ardasa damcı. Mimir, Magni və Modin çocukluğunu konuşurduq. Nə yapsə o damcı burada? Deyə fikirləşirdim ki, Modi ilə Magnini adam eləyəcəm, amma ikisi də manyak oldu. Amma Sif içkiyi bırakmış, Thor da içmir. Yox artıq, bir yaşıma daha girdim. Bura haradır? Bura haradır, burada olmuşuq. Saxlayın, deyəm, məncə də saxlayın. Bo, hara gəldim həmən? Mən hara gəldim, hala. Adı, yəni mən niyə belə eləyirəm? Mən niyə loxluq eləyirəm, gözdə. Mən baltanı çevirəmirəm bayaqdan. Vəsə, bu da belə. Gözləyim, mən loxluq eləyirəm bayaqdan. Abi nətər? Qalxmayacam prinsipdən, onsuz da daşım da yoxdur. Deyəm, mən öldüm. Mikrofon canın qabağını kəsirdi. Bilmədim nə qədəm canım qalıb, qaçına bilmədim. Həm hədəfim o deyil. Aha, harada verildim mən, hə, vəsə. Deyəm, bu daş niyə təzdən qayıtdı ki? Bu belə. Döşə buna. Bu belə. Ona görə babalacalar birinci öldürmək lazımdır, araya salıb. Ki bu, bunları təzdən mənim üstümə göndərir. İlğım çağırır. Pox yer ilğım çağırır. Aha, indi 4 dənə olacaq, hə? Ha, olmadı ki. Nəcəb. Nəcəb olmadı. Nəsə, o poxlar elədir də, yəni onlar... Onlara gözdən qaçıdın, sıracı basıb öldürürlər sənə. Halbuki çox mənasız ölüm idi, öldüyüm indi. Bir dənə bu sandıqdan ötürü gəlmişəm, elə bura. Hə, o aşağı, burada olmuşuq, yuxarıda.
Aha, ejderhanın səsini eşidirəm. Bu heç, bu nəsə lampalardır bunlar. Bura hara aparır? Nəsə yekə bir hədəf var burada ortada. Buradan ejderhanı gördüm. Burada nə var belə? Heç nə yoxdur. Prosto xiyarı getdim orada öldürdüm. Bir şey. Mırta da elə bir ki. Qaydaq onda. Mən Asgard'dayken Odin yeni inhalerlərə bir şey yaparken gördüm. Kimliklerini hatırlayan bir büyü yapmana dek boş-boş baxırdılar deyir. Öylə, huydur onur. Einherjar onun Valhalla'da hapis olsalar da galiba kim olduqları hatırlayınca ölümü də bir şəkildə kandırmış olur. Gerçi bu hür iradə göz boyaması ilə kendisinə karşı mutlaq bir sadəqət aşılıyorsa şaşırmam. Nəsə, deyir ki, Odin özünə karşı bir sadəqət yetirir, yeridir Einherjar'ın beyninə. Yadınızdadır. Odin'in yanında olanda bize gösterdi. Enherlere gelir şapalak koyur başından. Onlara da şey olur. Özüne gelir. Dalaşırıq deyir. Özde iki dana de. Bu. Bu. Siz burada çok alırmışsınız. Gözlüğün görme. Terbiyesiz. Oh. Oh. Gözde. Mesela daş gördüm burada gözde. Neyse bunlar zasandı. Bunlarda ne var ki? Burada hiç ne yoktu. Bu biri. Bu bir, indi gedəcək biri. Aha. Bir dənə belə eləyək, gördüm də nizələ yaxsın. Bunda bir dənə belə. Bunda R3. Bundan da o birisini çırpacaq indi, bak fikir verin. Fikir verin, taktika baxın. 1, 2, 3, 4, 5. Ay öldü, tez öldü. Neyse bir yok. Birinden biraz mırtlaşa bilərik. Nizəni çıxar görüm. Hopa. Hop. Ay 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 ay. Alınmadı. Alınmadı. Gel bura. Mən bunu story'da paylaşmıştım. Eləyəcəm. Bura gəl amıq. Götünü xilas eləyəməyəsən məndən. Gözlə. Bu. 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 Gel buramıq. Şapıldat onu, atırıq. Hop bir dənə. Şart getdi. Elədim bunu, eləməliydim. Bura deri çox pis vurdu. Pox yer. Şak şak getdi. İndi qaldı bunu şey eləmək. Bunu mən daşlara zada çırpsam. Sö, heç çırpmağı. O! Alı götür də apardı. Ey o bizimdir deyir. Götür apar halal hoşun. Zakuska apardı özünə. 34 dənə qəşəng. Nə baba tapardı ala sağ olsun. Dən orada bir dənə əşya var onu götürməliyəm. Elə də apardı ki. Bu nədir? Taşdan kemik. Yaxşı, ok. Bunu qır. Yəqin bu sürətli keçid üçündür o tərəfə. Burada nəsə missiya üçün nəsə var. Bu nədir? Ha, heykəlin yarısı. Artıq oğluna kavuşa bilirsin. Sağ ol. Nə zamandır gözümdə tutuyor. Tutuyor. Hədiyəsini verib bizə yardım edən yürəkli insanlar haqqında danışıram. Sən də bizə yardım edə bilərsin. O gün nələr oldu, nə gördüm? Bir şərab evinə getmişdim. Thor vardı. Nə axtarırmış bəs? Vanir karakolu arıyormuş, deyənlər vardı. Başıma iş açmaq istəmədim, həmən çıxdım. Bir daha da görmədim. Bəlkə davamını bilənlər vardı. Vanir karakolu, savaş zayiatı oyuncaq tamamlandı. Thor şərab evinin biliyilə mi görüşüyordu acaba? Yoxsa annemlə mi buluşmaya gelmiş? Faye benimle hiç içməzdi. Onunla da içməmişdi. Ha, qıskandın amıq. Bu nədir? Dolum. Tek bir saldırıyı emən və yavaş yenilənən bir koruyucu bariyer oluşdur. Neyse, qırıl buradan. Onunla da içməmişdi. Kimin hər şeyini bilə biliriz ki, qardaşım? Brat, kim ki içmişini bilə bilərik ki, brat? Mimiro söhbət elədi. Yəni, nə bilsən arvadınla içmiş dur.
Orada sandıq var. Sandıq mənə şey eləyir. Gəl, gəl deyir. O tərəfə köçəcəyik. Da dostu gedəcəyik ora bir dəfə. Ora getməyin yolu hardandı? Nəysə taparıq da bir dəfə. Gözlə, buranı keçdik. Buna nədir? Ölülərin yolu. Bura gəldik. Dayan, bəs hara gedəcəyik? Hə, isə bildim. Biz o amıxı öldürdük, axı oradan yuxarı çıxmalıyıq. Bunu götür. Buradan sonra nə? So, elə bu, bu nədir bu, bu kərtənkələ? Öl elə bilir. Deyəm, buradan sonra so yoxdur söhbət. Elə belə açdıq mırta. Buraları görmək üçün. Bəlkə burada nəsə var bizim görməli olduğumuz? Yox. Heç nə yoxdur, prost. Burası mırta. Biz bura qayıtmalıyıq təzdən. Yaxşı. Yəqin orada nəsə suyun qabağını kəsən nəsə bari idi, biz də getdiyi açdıq. Mən elə gəlir. O tərəfdən çünki baxmamışdım ora, yadımdan çıxdı. Yəni bura gələndə baxmamışdım. Getdik. Kruq buraq da heç nə, yəqin sandığı götürərik oradan. Buradan deməli, bilin nə oldu. Odin məni gəzdirirkən, düzgünləri bizi Svartelheimə götürdü və təkrar Durlini gördüm. İşini yapmaya çalışırdı. Bir-birimizi tanımayırmış kimi yaptıq. Ən azından öyle yaptığımı sandım. Odin Durlinin çür bulmamıza yardım etdiyini bilmir gibiydi. Aha, deyir, bilmir çürü biz xilas eləmişik. Biz burada olmuşuq. Burada da olmuşuq. Amma orada nəsə şey var, götürməmişik. Gözdə görüm. Buradakı qapı var, hə var. Qabağa getməmişik amma. Biraz labirint kimidir, çətindir buralar bilmək. Aç buranı. Şahane, oğra dərdi kalmadı. Qapıyı rahat-rahat aça biliriz. Burada qapı var. Açılacaq. Sadəcə bu hara aparır. Mən bir missiyamı bitirməmiş. O birisinə getmək istəmirəm. Bura hara aparır. Bu deyəsən buralara aparır. Ya bura, ya bura. Nəsə, bura gedərik. Bura qaydanda gedərik. Bura indi bizə lazım deyil. Birinci gedə əcdə... Oh, ruh. Ruhla danışdıq o heç. Deyəm, bu niyə çıxıb getmədi bəs? İyilikləri eləmiş olduq da birini. Savaş ziyatı kupanı tapmalıyıq. Orada nəsə, hə, heç. Gecə gündüz dəyişəndi. Buradan biz gəlmişik. Biz buradan gəldik bura. Elədi mi? Ya, yox. Oha, yoxsa buradan mı gəldik? Oha, gözlə, gözlə. O tərəfə nə tək keçə bilərik? Ora ancaq kruq vurub o tərəfə getmək lazımdır. Ya arxa tərəfindən belə, ya bu tərəfindən. Biz bu tərəfindən gəlməmişdik ki. Ya bu açıqdırsa deməli biz burayla gəlmişik. Ya günüz mü gəlməliyik buralara? Bilmirəm ki. Heç sözdür, heç. Nəsə, baxarıq, baxarıq. Sandıq falan hamısını taparıq. Sandıq, mandıq falan heç biri qaçmır. Gedə biz əcdaha qaçır əsas. Burada əcdahanı öldürməliyik. Bir dənə missiyamız var. O gecə gündüz dəyişəndə ora boş-boşuna qoymuyorlar. Deməli, burada elə yollar var ki, günüz açılır. Atreus, mən də Dürlini gördüm. Mızrağı dövdükdən sonra Odin belirdi. Dürlin yanındaydı. Onu təhdid etdi. Tanıdığımı biliyor gibiydi. Odin başdan bəri bilirsə, bir-birimizi tanımayırmış kimi yaparkən. O da blöfümüzü yemiş kimi yaptı deməyə. Vay hə. Hə, çox yaxşı yalancıymış. Nəsə deyir, əslində bilir ki, Dürlin bizə kömək eləyib. Soxuş gəlirmiş burası. Aha. Buradan çıxa bilər ya. Kruq vurarmış. Vura bilərik. Vurarmışıq buradan. Deyən, burada nə var? Burada olmuşuq, hə? Burada olmuşuq gözləyir. Deyəsən, buradan gəlmiş. Nəsə, bilmirəm, baş qarışıb haradan gəlmişik biz. Çünki əvvəlki bölümdə mən nə vaxtdan oynamışam. Üstündən xeyli vaxt keçib. Xeyli vaxt keçib dediyim, yəqin bir gün, iki gün keçib. Hesablamamışam, axırın zəfənə vaxt oynayıram. Evlat deyir, nə dəyişdirir Thor'la Sif? Turudu daha gözəl yetişdirməyə qalqdı deyə, bəncə kəsin şöyle bir şey oldu. Oh. Sif düzgün bir qız evlat yetişdirib, hatalarını tələf etmək istəmişdi, amma Thor bu
Kolay değişmez kadın kesin bir yerde yeter deyip resti çekmişti. Belki olay Modin ağzını burnunu kırdığı yerde kopmuştu. Mümkündür deyir evlat. Çektiği rest işe yaramışsa ne mutlu onlara. Deyə mən ara gedirdim bura. Söhbət orada Truth Zat haqqındadır. Alt yazıları oxuyursa da yayın ki. Mən buradan belə. Çıxaq görür. Ümid edirəm bir də təzdən geri qayıdıb gündüz dəyişməməliyik şey gündüzə. Bəlkə də lazım olacaq dəyişmək. Deyəm buradan ara getməliydik. Gedək belə. Nəsə mənim ürəyimə damıb ki gündüzə keçirməliyik. Aha açıldı. Şimdi yaktıq çırağını əjdərha. Nəysə deyir peçin odun qoymağa gəlirik. Kərtənkəli bilet. Buradan. Şimdi ya biz onu bitirəcəyik ya da o da bizi. Anlaşıldı mı? Hə, evet baba. Yəni oğluna bər başdan deyir ki, yəni çipicə eləmək olmaz əjdaha ilə. Ox! O qırı görünə nuş eləyir. Əjdarhayı öldür. Bunu balta ilə ancaq. Leş yiyən. Ada bax, hala belə əjdarha da olur. Sən haradasan gözlə. Bu. Hara geçsən? Ha, va, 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 yemə məni, yemə məni. Belim xəstədir, qoca adamım. Ətim duzdu. Bir dənə belə. Bir dənə belə. Döşə, döşə məzahir. Va, mən fakini eləyənə qədər bu da şey elədi. Bir dənə belə. 1, 2, 3, 4. Bir dənə havadan. Bir dənə bunu aktivləşdir. Aha. Aha, ay sən amıq. Gəl bura. Aha, bu qalta şeyə çırpıldı, pox oldu. Aha, bunun qırmızı zərbələrini qarşısını ala bilirik, nə acaba? Hamısını yox, amma çoxsunu da yəni. Döşə atırıq. Aha, aha, sən aransa ara, Hansı ara sən mənə əsəb eləyirsən? Niyə xeyir ola? Hayda 2 saniyəlikdən ötürü eləmi? Haradadır bu? Aa dayan! Amıq! Amıq! Leşiyən bled. Ada bax. Demişəm də ad mənasız ad. Nəsə bu biraz belə çırpaq bunu. Poxu bu ye! Qırmızı işarə zad gəlir mənə. Can bu. Döşə atırıq. Gözlə mən buna canımı doldurum biraz. Bu da belə. Ay yox. Ay yox. Ay yox. Belimi yemə. Ox qaşaya bir dənə yumruq. Bir dənə belə. Bunun boğazında deyən zəif yeri var ha. Nizə ilə çırpılacaq yoxsa? Aha, mən onun şeyi götürmək istəyirdim. Çox çivə! Qaç! Oh, son moment. Son moment, bir dənə də belə döşə, döşə, döşə! Ayda, son... Harada damıq, hə? Şo, pox oldu mu? Digit. Digit. Bu 1. Bu 2. Davay, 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 ağzını cır bunun. Ha, yox, bağlayırdıq burası. Banka kimi. 1, 2, 3, 4, belə banka olmur. Cırıq cırıq elədik. Şo, ufak. Bitti. Nə deyim? Ogre da arada qaynadı getdi deyir. Hayvanları duyuyorum. Rahatladılar. Belki tekrar ortaya çıkarlar. Neyse birini öldürdük. Ölülerin yolu. Bir tanesi kaldı səhrada. Ne verdi bize leş yiyen? Leş yiyen hiç anasını ağlattık. Yoxdur day. Day hekayen oldu. Bu nədir? Kıyamet mührü. Mührü. Kara büyülü düşmanlara yapılan balta kılıcı yakın döyüş saldırılar. Yüksek şans oranıyla bonus elemental mühür patlamaları eləyər. Qəşən söhbət ama yox.
Sal bunu aşağı. Şu başka iş ne vermedi? Bir tane o bir de material. Bundan öte çıkmıştık bura. Bu heç. Şarap kupasının diğer yarısını bul. Ruh yiyeni öldür bu aşağıda des bilmirəm. Sarsıntıların kaynağını heç bir yerin konumuna ulaş. Yaxş. Bir tane xəritəyə baxaq. Şarabın yarısı buradadır. Bu zəlzələ mənbəyidir. Göz önündə Vanaheim için. Dayan. Bir. Şeyin adı nədir? Hədəfin. Savaş kupa. Göz önündə zəlzələ 4 hə? Bir. Bu bildiyim, bu bildiyim. Bəs bu hardadır? Aha. Şarab kupası ölüb də ruh olmuş birinin nəyinə gərək? Gerçə artıq hər bir iş, hər işimiz aləmdən başqa. Ruh ovadakı 3 su bir birikintisindən söz etdi. 3 su birikintisi nədir? Belə şey var. Lan tullanmaq olmur, heyf. Tullanardıq oradan. Mesela elə bil nəsə çırt çırt eləyir. Deyəsən mən, aha o yerdəki şeydi, başa düşdüm. Düş buradan aşağı. 3 su nə bilim nəyi, çırxıntısı. O nədən danışır ki o? Nədir ki görəsən o? Düş aşağı. Deyəm buranı gecə ilə keçdik. İndi bir dənə gündüzlə keçməyə çalışaq. Bəlkə burada gündüz bizim görmədiyimiz nələrsə var, nəsə açılır. Bir dənə də gündüz yoxlayaq da. Aha. Ya Mimir, bir sura bir bana bak. Dev olanın mən olduğu kim ağlına gəlir deyir. Hə, düz deyirsən deyir. Deyən et, deyən dev falan olmaq. Bir poxa yaramayandan sonra onsuz da nə mənası var. Turo boyda, şey boydadır, bir poxa yaramır. Deməli gözdə bu, belə, belə. Bəlkə turun şəxsiyyəti ikiləşməsi var, bəlkə nə bilim. Biri o birisini xatırlamır deyə, nə bilim. Deməli burada var nəsə. Gəl bir dənə ora gedək görək. Ora burası nə ilə gedirik, hara ilə gedirik. Ümid edirəm yollar açıldı. Çünki o sol tərəfə getməmişik indiyənə kimi. Bu tərəfdə olmuşuq, bu tərəfdə olmamışıq. Bu tərəfdə yol var. Yox, heç bu tərəfdə yol yox imiş ki. Gəl onda bir dənə burada saxlayaq görək nə var. Şəlalənin arxasında. Yoxsa buradan mı gəldik biz? Hə, buradan gəlmişdə. Bizə bu tərəf lazımdır, düzdür? Hə, düzdür. Bizə bu tərəf lazımdır. Burada nəsə sual işarəsi var. Bu kimdir belə? Salam mülük. Nəsə problem var. Götür qılınçları. Bunları belə komanda şəklində döşə. Bu da belə. Şo, elə bu. Şo. Bura yəqin bizi boş-boşuna gətirməyib. Burada nəsə var. Bizim götürməli olduğumuz. Düzdür. Ora gedərik. Orada qapı var. O heç. Qapıdan əvvəl. Aha, bura var. Bura bağlandı elə yol. Yoxsa nə? Buranın qapısını nətər açırıq? O, içəridə sandıq var. İçəridə sandıq var. Ora içəri keçməyin nəsə bir yolu var. Aha, qəşək söhbət. Mağaranın içindən. Başqa yol yoxdur. Mağaranın içindən. Aa, bu şeydir. Bu o deyil. Hə, yox, mağaranın içindən yox. O liftdir. Liftlə gəlmişik. Biz buradan gəlmişik. Buradan belə eləyib sonra keçib qayıdırıq. Düzdür mü? Yəqin ki düzdür. Deyəm, buralarda tapmalıyıq buranı. O içərdəki sandığı mən gördümsə, qoyub gedə bilmərəm. Sadəcə olaraq ora getməyin yolu nədir? Buralara çıxmağın yolu yoxdur. Peki burada nəsə var bizim görmədiyimiz? Sarmaşıqlar söhbəti də aktual deyil. Gözlə, onda belə. Peki açılan qapı tərəfdən? Burada qapı açılmışdı, yardasa. Daha doğrusu açmışdıq. Və bu deyəsən günü... Bura
Aradı ki belə. Nəysə ki belə düşək görə burada olmamışıq. Ya olmuşuq. Bu görə rəqiblər gələcək. Nəsə mənə tanış gəlir bura, amma xatırlamıram. Oh, amıq gəldi. Yaralı hardadır? Hanı o? Az hardadır bu? Ha, gördüm. Aha, öpürəm səni. Öpürəm də öpürəm. Gözlə, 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 gözlə. Gözlərdən səbirli ol, az səbirli ol da. Bo. Sən nətər şeysən ha? Oha, gözlə. Aha, mən əslində döyüş vaxtı danışmağa məcbur deyiləm yəni. Mənə rəylərdə yazıldığı kimi. Ona görə elə bunu beləcəniz öldürüm. Sakit, heç nə deməmiş. Oha. Hop. Çıxdı getdi. Yenə qaçıb getdi eləmi? Qan bizi ona götürürmü? Evet. Qanı izləyəlim. Amma qan harda görsünüz siz? Mən mi koram? Qan hardadır? Qan hardadır? Mən koram? Bu balaca göbələyə bax. Ara qaçsın alıq, hə? Nəsə qaçır, öldürmək olmur. Deyəm, bura keçid yoxdur. Burada can var. Gözlə qoy canımızı dolduraq. Oh, dibinə qədər özdə. Buranı dondurduq. Buradan çıxaq da, heç nə. Buradan prosesə bil çıxmışıq yenə də. Ya, yox. Mənə divarın arxası lazımdır. Aha, tekinə də var burada, yaxşı. Tekinə də var. Bura araydı. Dedim bəlkə qan izləri, yoxsa burayla mı gəldik biz ayaq izlərinə baxa-baxa? Deyəsən burayla getdik, bilinmirik harayla gəlmişik. Çox iğrənc labirint kimi bir yerdir də buralar. Xoşuma gəlmir belə yerlər. Bir də burada yer axtar ki, biz haradan gəlmişik, hara gedirik. Gör dənə qapıdan içəri gedək görək. Bura hara aparır bizi? Bura yuxarı aparır. Soluna diqqət. Aha, balaca fırtılıqla gəldi. Döşə atırıq. Ha, bunlar buradan gəlir. Neysə, gözlə bunu dağdaq. Səfirləri öldür. Budur, səfirlər, balacalar. Dən, baltanı qaytardıq. Bunu birdən belə elə. Çıx görün bura. Aha, burada bu var. Aha, bura qayıtmış olduq ki. Yox, qayıtmaq sərf eləmir. Bura gedərik, amma indi yox. Bura lap sonda getmək olar. Hara gedirsən, yenə də buradan, buranın çıxışını aparırıq. Yox, yox, bizə sərf eləmir buradan çıxmaq. Bizə sərf eləmir. Bizə lazımdır o bir tərəfə keçmək. O tərəfə necə keçirik? Mağara ilə çıxırıq. Mağara ilə çıxırıq, ya yox. Qubdan baxaq. Ya buralara zada aparır, bizi quru vurur. Aha, bu amıq burada varsa, olmuşuq mu burada? Buradan ara. Buradan belə tullanmaq olmur, yer yoxdur. Buradan dağıtmaq, belə mırtaf seo ilə bura. Heç nə yoxdur. Hə, bud bura. Ha, o bir tərəf aparır bizi. Bu da çıxardır bizi buradan. Hara fırlasan bizi çıxardılar, buradan. Qəribədir. Nəsə axtaraq buraları. Bu bölüm səyahət bölümüdür. Gəzirik prosta. Sö, başa düşdük. Deməli, bunun yanındakı çıxışdı o bir tərəfə. Onun yanındakı da darvaza da çıxışdı. Bizə lazımdır o sual işarəsi. Sual işarəsinin yanına da nətər gedirik. Bax, görsünüz oradakı sual işarəsi. Onun yanına nətər gedirik. İncənəz getdiyi yer tapa bilmədik, amma oradan çıxmağa. Mimir, Fenrir'in ruhunu yanlışlıqla bıçağıma qovmasaydım, öldüyündə Alfheim işığına mı gedəcəkdi?
Deyil mi? Ya düzdür. Bir tanrı ya da insan olarak savaşta şahit olan neyse danışılır. Valhalla da Folklander gelecek. Zəfərin arxasında ölsəydi amma deyir Helfeym atlardı. Oh, siz nə vaxt gəldiniz hə? Sizi öldürməmişdim hemen. Siz nə vaxtdan gəldiniz? Hardan gəldiniz? Oh, qan. Şeyin qanıdır bu, o atlının, hə. İzlər təzə. Aha, buradan o tərəfə çıxıb o, it qızı. Ya yox. Buradan gəldi, buradan belə yuxarı çıxıb. Kruq vurub təzdən belə qayıtmalıyam. Mən sadəcə maraqlı o tərəfə nə tək keçirik. Bu belə kruq vuraq da işin. Buradan da çıxış yolu yoxdur. Buradan şeydir. Qaldırır bizi yuxarıya. Daha doğrusu aşağıya. Aşağı səviyyəyə. Düzdür mü? Bu böyle çıxır ki mən buradan haradasa kuru vurumu o şeyi öldürməliyəm hə? O varlı atlını. Qardaşım məmləkətini soracaqdım sənə. Oralarda tanrıların hayal edə biləcək hər çeşit gücə müqtəd olan şimşək, ateş nə varsa mən də kullandım yıllarca. Ya o büyüləri xatırlıyormuşsun peki? Denedim. Olmadı. Buraya büyünün kaynağı toprağdır demişdi. Yurdun ölüncə güclərin də kaybolmuş ola bilər. Bəlkə də xeyirlisi olmuşdu. Ən iyisi keçmişi keçmişə bıraxmaq. Aaa! Biz söhbəti tutduz, nə deyir Mimir? Deyir ki, bəs sizin diyarda fərqli-fərqli güclər var idi, deyir. Bəs onları yoxlamışam eləməyi? Deyir, yoxlamışam. Deyir, indi xatırlayırsan. Deyir, yoxlamışam işdən bir heç biri. Uşaq da deyir ki, Freyan dediyinə görə gücün mənbəyi şeydir. Səndir. Torpaq. Torpağın məhv olub deyə, yəni Yunan şeylərdə dünyası. Ona görə deyir, güclərin də yox olub. Deyəm, bu qan... Hə, bu qanlıya gəldi bura. Belə. Belə getdi. Düşdü aşağı. Burasını tutdum. Biz gəldik burada. Başa düşmədim. Hər dəfə itlər canlanır burada təzdən. Aha, buradakı zəhər də qutarıb. Nəysə, çiçəyi vurmaq istəyirdim ki, çiçəyi öldürsəm bunları. Belə çıxır ki, sonsuza qədər mən bunları qıra bilərəm. Burada yol yoxdur getməyə. Baxın, yəni konkret bilinir ki, bu bura ilə gedib. Amma gedə bilmirəm axı bura. Günüz mü lazım? Belki gecə gəlmək lazımdır bura. Belə bir variant da var. Bir dənə gecə gəzmək lazımdır buraları. Çıx görün bura. Gecə gəzək də nə eləyək. Başqa onsuz da bir variantım yoxdur. Buraları gəzdik. Başqa yeri gəzmişik. Bir dənə burada iş o şeyi öldürməkdir. Çalğı, deyir, lir düzəldək mi baba? Instrument mi deyir? Varsa yoxsa av talim, bunlardan başqa heç bir şey oyalanmıyorsun. Nəysə deyir, biraz müzik öyrənsəm yaxşı olmaz mı? Mənə öyrədərsən deyir. Yox, saçmadı, boş ver. Aa, qan buradaymış ki, deyən. Mən də bunu o bir tərəfdə axtarırım. Öz yuvasına yedi bunda. Başqa izlər burada. Nərəyə gidiyorlar bakalım. Dayan bilirəm mən hara gedir. Öz yuvasına gedir. Oha. Adamın qanı. Onun yuvası, itin yuvası haradaydı? Burada. Getduq dalaşmağa. Az. Amıq evdəsən. Qonaq qəbul edirsən bugün. Salam mələk. Aha. Gözdə az, gözdə bir yerdə dur. Buna bax, buna. Aha. Al sənə buna. Aha. Oy, belə şey gözləmirdim. Bir dənə onda belə. Bir dənə də belə. Bir dənə belə. Bir dənə belə, bir dənə havadan vur. Belə maraqlı olsun.
Xiyara bax, düz 16'dan çıxdı. Görmədim, onu görmədim. Onu görmədim. Oh, bir dənə, bir dənə. Bu da belə. 1, 2, nizəni soq qardına. Salatını çök çölə. Sö, cəsur savaşçıymış. Haqqını yeməməyim. Kəşk öldürmək zoruna qalmasaydı. Pox yiyir. Yaxşı elədi, öldürdük. Köpək qızı nə qədər adam öldürülmüş burada. Saf kristal 15 dənə. Yaran yadigarı. Bu nədir? Durum etkisindən bir düşmana darbə endirdiyində... durum etkisindəki bir düşmana darbə endirdiyində sürəkli don dağlama və girdap yetənəkləri daha hızlı dolar. Nəsə lazım deyil axı mən, hə? Boş ver. Getdik. Buradakı amıxı da öldürdü. Nəsə, bir dənə də iyilik yapmış olduq. Buradakı camatlar qan otdurulmuş. Mənə yeni corab lazımdır. Nə oldu ki, deyir. İstandı. Quryar deyir. Belə deyəcəyini bilirdim. Gözü canımızı dolduraq. Şaf. Burası can doldurmaq üçün açıraq bunu. Getduq. Deməli, deyəm. Bunu da öldürdük. Bir dənə onda bilsiz nə eləyək? Bir dənə gecəyə qaytaraq yenidən. Bayaq gəzdiyimiz yerləri yenidən gəzməyə yoxlayaq. Çünki başqa variantım yoxdur. Sual işarəsi tərəfə getməyin yolunu bilmirəm. Ya o iki dənə göylə kruq vurmalıyam. O iki dənə çıxış yolu. Vizual olaraq bilmirəm nə dəyişir. Yəni, vizual olaraq hiss eləyə bilmirəm nə dəyişir. Aha, bu tərəfdə heç sual... sual işarəsi məhz günüz vaxtı yaranır. Sual işarəsi günüz vaxtı yaranırsa, onda bu şeyin eləməyin mənası yoxdur. Gecə eləməyin mənası yoxdur. Biz onsuz da gecə ilə gəlmişdik bura. Bura belə çıxır ki, imindi günüz vaxtı lazımdır onu eləmək. Görən arda ola bilər ki, yəni keçid. Bir dənə belə deyim də, bizi çölə çıxaran yollardan birini yoxlayaq. Başqa, çünki ağlıma heç nə gəlmir. Nə eləmək olar deyə. Sual işarəsi yarandı. Pisə, məlum məsələ, bura ancaq sual işarəsi olan günüz vaxt keçmək lazımdır. Kalkandan məmnun musun evlad? Çox güzel. Sindirinin dəmirciyi zaten su götürməz. Çox doğal. İşçiliyi güzel ama onu konuşturan sənin yeteneğin. Nə indi bu? Dayan. Bu yuxarı tərəfə çıxmalıyam buradan. Qayıtmalıyam geri. Mənə bura maraqlıdır. Çox maraqlıdır. Aha, yenə bunlar. Yenə bunlar. Hər dəfə gəlb gedində bunları burada öldürməliyəm. Bəlkə bunların nəsə bir rolu var, bunlar burada yenidən dirilir. Yox, bir poxa yaramır. Bəlkə burada nəsə var. Özü elə yerində qoyublar ki, deyən, keçid atar əbdəndir. Sol ya sağ. Görünmür, dairəvi nəsə yerdir. Oh, qəribədir, qəribədir. Gəl burayla fərz eləyək ki, gedirik. Sol tərəfdə onsuz da keçid yoxdur. Fərz eləyək ki, bunun arxası tərəfinə gedirik. Burada nəyisə qaçıtmışıq getməli olduğumuz yerlərdən birini. Ya da ki, nəyisə qarşı diqqətsiz olmuşuq. Ya da axıra qədər getməliymişik, amma getməmişik. Burada iki dənə elə yol var idi. Məsəl üçün, bura. O yuxarıya getmək üçün, aha. Arxa tərəfdən yaxınlaşmalıyam. Belə çıxır ki, onda mən gedib burada haradansa kruq vurmalıyam, hə? Bir dənə yoxlayaq da. Belə çıxır ki, onda mən yuxarıdan gedib yarı yola qədər gəldiyim yerlər var. Gəldim, sonra təzdən qayıtdım. Belə çıxır ki, mən onlardan birinə tapıb kruq vurmalıyam bura. Ora keçmək üçün. Çünki orada çox şey var, hə? Bən, gözlə. Qaytar baltanı. Buranın üstündən hoppanmağa yer yoxdur. Təkinə heç, təkinə lazımdır bizə. Burada var bunun üstündən tullanmağa.
No, onda məcbur burayla getməliyik. Nəsə sarı yanır, fikir verin. Demək ki, bu gecə vaxtı işləyən keçidlərdən biridir. Oxşuyur çünki. Gəl onda bir dənə bura gedək, görək nə baş verir buralarda. Tamam, buradakı şey yenilənir. Yaxşı çıx görüm, yaxşı belə gedək dədi, gözlə görək nə olur. Burası mənə bura tanış gəlir, deyəsən biz burada olmuşuq. Bu əks istiqamətdə, buradan çıxışdı. Mən çünki başqa bir fərziyəm yoxdur, balaca alovcuqlar yanır. Deyirəm bəlkə günüzdür deyə o çıxır orada sarmaşıq. Çünki biz xatırlayırsınızsə şeydir, bəzi yerlər vardı ki sarmaşıq açılır günüz vaxtı ya gecə vaxtı bilmirəm. Daha doğrusu bəzi qapılar, gəlin gözlə at bunu. Bura ara aparır bizi. Başa düşdüm. Bu bizi bastı çıxartdı. Aha, bu bizi bastı çölə çıxartdı. Bizə sərf eləmir axı çölə çıxmaq. Nəhlət şeytan ha. Bu bizi bastı çölə çıxartdı. Bura deyilmiş onda. Biz onda burayla gəlmişik. Hə də düz deyirəm. Buranı deyirəm də tanış gəldi. İki variantım var. Ya o tərəfə gecə gəlməliyik. O sarmaşıq tərəfdə bəlkə keçid var. Burası heç də oxşamır. Mimir zat nə bilim Atreya heç bir də dillənmir ki. Bəs Kratos bura ancaq gecə vaxt gəlmək olar. Amma məcbur dolama yol tapmalıyam. Dolanma. Dolama yol nə dala? Dolanma. Bunu bildiniz də, yəni ətrafından dolanıb keçməliyəm. Fərz eləyək ki, gəldik buradan. Tutaq ki, buradan yoxdur yol. Bu tərəfdən də yoxdur. Buradan gəldik belə. Toplandıq, keçdik. Bu alovcuqları görürsünüz. Bu quşlara, görəsən bunlara görədir mi? Yoxsa burada sarmaşıq. Amma işarə verərdi bizə buradan keçmək olsaydı. Daşlar da inanmıram ki, çiçəklər qaldırsın. Çox belə mənasız olardı yoxsa hərəkət. Bu tərəfə də çıxmağın yolu yoxdur. Nə bilmə. Burada bir dənə də darvaza vardı. Bəlkə darvazadan keçmək lazımdır. Buna bax, gəl gəl deyirik. Burası hardan gəlim amıq. Burada iki variant var. Ya soldan sağa tullanıb keçirsən belə. Lap başda deməli soldadır keçid ardasa. Bəlkə körpünün üstünə qayıtmaq lazımdır təzdən. Aha, dən gözü görürüm nəsə. Hayt, dedim elə nəsə külək gördüm. Deyən o başda hər yeri elədik, təmizlədik. Ata, məmləkətindən getirdiyin qılızlar haqqında bir şey soruşacağım. Nə olmuş? Niyə hələ də tutursan onları? At geçsin. Bəzən onlara öylə bir baxırsan ki, nə bilim, elə bil nifrət edirsən. Nifrət edirmiş kimi gördünüz. Nifrət etdiklərin belə işinə yaraya bilər. Dediyini dənədim. Məni təkrar buldular. Qılınzları xatırlayırsa dəfələrlə atmağa çalışmışıq. Bir dəfən atmışıq. Dəniz bizə qaytarıb onu. Belə şey, tufan falan qalxdı falan. Qılınzlar qayıtdı bizə. Qılınzlar bizim lənətdir bu şey. Axıra qədər. Ya buradan çıxmalıyıq. Burada da olmuşuq. Bilmirəm başqa nətər getmək olur ora. Burada gedəcəm yeni itlərlə dalaşacağım. İstəmirəm. Burada elə bil o tərəfə qalxarmış kimi yerlər var, amma qalxmaq olmur. Yoxlamışam. Bura ikinci mə... Aa, qızıl var imiş ki burada, gözü görün. Bu qızıl dediyimiz, yəni bunu biz götürməmişik ki buradan, heç nə. Kaya kərəstəsi, neysə buna da şükür. Liftlə qalxmağın da mənası yoxdur. Biz burayla gəlmişdik ki, o vaxtı. Yəni liftlə qalxaq görək. Bəlkə mən səhv sallam, bura yəni o deyil. Aşağı düşəcək. Ay yox, buraymış. Ayda, mən loxam ki, bayaqdan 10 dəqiqədə boş-boş yerlər gəzirəm. Yapsata ki, lox deyiləm. Gözlə baxıb başa düşəcəm indi. Suyun yanına gəlmişəm, lox deyiləm, yox.
Ha da yani. Fikir verin, yol var burada, hoppana hoppana gedib orada at. Yo, loh deyiləm mən, hər şey yerindədir də. Belə getməyin nəsinə yeri var, nə mənası var. Nu düzdür də, hə, mən prosta yolları hamısını səhv salmışam, qatıb qarışdırmışam. Bura getməyin mənası yoxdur, bura keçməyin də mənası yoxdur. Düşməliyik məcbur aşağı. Bəs o tərəfə nə tər keçək biz? Tam onda başqa yerdən keçməliymişik ora. Bəlkə çıxaq gedək, bu sual işarəsini heç deyə çıxa bilmirik ora. Nə vaxtsa təzdən qaydarıq. Nəsə, biraz çətin bölüm oldu bu. Çətin bölüm oldu, çünki belə qarışıq yoldur. Ona bax, bu tərəfə göstərir. Qapın arxasındadırsa nədirsə. Qapın arxasına keçmək üçün də hardan keçim mən bura yəni? Ya, heç bir ipucu zat da yoxdur. Buralarda heç hardan keçid yoxdur. Gedəcəm yəni orada 2 dənə it var yəni badalaşmağa. Baba düşəcəm indi. Və 2 dənə it. Hanı bax gördünüz? 1 2-ci hanı, 2-ci də orada. Bu itləri burada boşuna çağırmır. Bu itlər burada varsa deməli bunların əsas bir səbəbi var burada olmağına. Bəlkə qaranlıqda gəlməliyəm. Bəlkə qaranlıqda körpülər düzəlir. Amma qaranlıqda körpülər niyə düzəlsin ki? Məlum məsələ o bir tərəfə getməliyəm. Bir dənə diqqətlə baxın. Bəlkə hardasa yırtıq var. Bəlkə nəsə qırılıb hardasa. Bəlkə hardasa nəsə işarə var. Heç nə yoxdur. Burası dayanmadan itlər burada yaranır. Bu nədir? Ha, material, yaratıq parçaları, heç nə. Dayanmadan burada yaratıqlar şey olur. Formalaşır. Bizə də deyir ki, onun arxasına get. Bəs o darvaza... Nə zordur göbələklər, bunlara bax. Bu soldakı maqa oxşuyur. Getdik. Nə deyim? Buradan başqa. Düşünə bildiyim yeganə şey. Düşünə bildiyim yeganə şey. Bura bir dəfə gecə gəlmək. Gecə gəlib də... Burası nə verəcək bizə gecə gəlmək? İnanmıram ki, qapı açıq olsun. Sarmaşıqlar nəsə dəyişsin. Nə deyək ki, çöldən nətərsə gəlməliyik oralara. Oralarda olmuşuq, orada əcdahanın anasını ağlatdıq o heç. Onda məcbur çıxmalıyıq biz burdan. Mən prosto bir siz aradan çıxmaq istəyirəm. Darvaza var idi, açdıq o darvazadan. Bunu bura bildim düşmək üçündür. Buradan o tərəfə tullanırıq. O lap baş sol tərəfdən gəlməliyik. Mənim burası bir dənə iddiam var ki, o canavarlar orada yaranmağının səbəbi odur ki, onları mən gecə öldürməliyəm hansısa səbəbdən. Yəni belə bir variantım var. Gəlin bir dəfə bəlkə gecəni dəyişək, bir dənə gecə ilə gələk. Heç nə itirmir yonsda, lazım olsa çıxıb orada təzdən o bir tərəfdəki şeylə gecəni eləyərik. Gündüzü daha doğrusu. Və fikir verir, burada nəsə parıltılar var. Bilmir, parıltılar düzülər eləyir. Yoxsa məhz gecə olmalıdır deyə buralara gəlmək üçün ona görə olur. Baba, nə zaman sənin kim olacam? Necə yəni? Yəni daha yekə. Nə zaman deyir muskullarım çıxacaq, yetərincə böyüyənlər. Amma Baldur acayib küslüydü, amma kasları yoxdur. Qüvvətimin qaynağı bədənim deyil, ikisi də diri tutan disiplin. Hə, yaxşamıq, hə. Sus, döyüşə hazırlan. Oh! Siz də varsınız burada, siz nə vaxtın burada gəlmişsiniz? Dayan. Dayan. Dayan, orada balaca fırtılıq var, gözdən. Bu fırtılıq var. Bu problemli fırtılıqdır, bu bunlara güc verir. İndi bunların vaxtıdır. Sağ çivə! Bir dənə də belə. Bir dənə də kabab. Belə. Bir dənə də belə. Oy, olmadı ki bu. Olmadı ki bu.
Olmadı axı, mən qılıncları güclü vaxtında sən məniyə mane olursan ki, mən səni öldürüm. Davay, sərsəmlət. Durma kim baxır üzümə. Ay, sərsəmlət. Ay, sol. Bu da belə. Əjdarha hiddəti. Bu əjdarha hiddəti deyəsən şeyin verdi. Cinnətkarın paltarı verib onu. Cinnətkarın turçuğu verib deyəsən. Yaxşı söhbətdir. O zaman yola devam edeyim. Ben biz hara gedirdim, yadımdan çıxdı. Siz burada ne gəzirsiniz bu şey? Siz ne az mısınız burada? Ha, bu kristalı götürmeye gelmiştim gözde. Götür bunu. Vur onu. Patlat. Ver mənim kristallarımı. Ha, bir kristal daha. Nasıl kullanacağımızı bulana kadar elimizde tutalım. Ok. Orası məlum məsələ. Bura boş-boşuna nəmi? Belə keçid qoyub olar mənasız. Deyəm, bu şey ardadır, sol tərəfdə. Kupa lazımdır. Bir dənə gecəyə çevirək. Bir dəfə də gecə Asgard'da nasıl ufak bir sərvət yaptığımı anlatmış mıydım? Bir kərəsində Baldur şəhərdəki oxçulardan onu ok yağmuruna tutmalarını istədi. Ağırlıq yüzündən yerə yıxılmadan əvvəl yüzündən kaç ok yiyə biləcəyinə dair iddia. Fənamiş yox da, kahadan gəbəriyor deyir. Ən yaxın tahmin də benimdir. Tam 446 ok dayandı. Qorxunç Freya'nın yanında anlatma sakın. Hə evlat, əcəlimə susamışdım zaten. O yardım da. Deyir Freya'nın yanında danışma bu söhbət. Deməli deyir, bilirsən də Asgard'da mən kiçik bir təxminlən necə o boyda pul qazana bildim. Deyir nətər? Deyir bir dəfə Baldur oxçulardan onlara ox yağmuruna, yəni oxa tutturmalarını istədi. Yoxlamaq istəyirdi ki, ağırlıqdan yerə düşənə qədər neçədən ox deyəcək ona. Deyir ən yaxın təxmin mənim idi, 446 ox. Deyir Freya'nın yanında danışma, deyir. Deyir təbii ki, mən daxı şey eləmişdim. Hayattan bezmişdim axı. Aha, mən o təkneyim inən kimi qabaqdakı tekne yox oldu, fikir verdiniz. Neysə, gedək gecə vaxt. Çünki bilmirəm də, yəni gecə vaxtı bizə nəsə verəcək mi ora getmək, yoxsa yox. Azından yoxlayaq, olmasa çıxarıq buradan. Belə çıxır ki, başqa bir yerdən keçid olmalı olacaq. Əsərsən, əslində lazım olan elə gecə vaxt gəlməymiş. Nə qədər gülərəm. Qıbdan bu tərəfə keçim. Burada iki... Aha, burada olmuşam heç. Burada iki dənə yer vardı şübhələndiyim. Birinci yer... Bak, buraydı. Dedim, bəlkə ağaclar çəkilər. Yox, bura deyilmiş. Birinci yerdi. İkinci yer, qoy bir dənə itlərin yanına gedeyim. Əgər itlərin yolu açılmayıbsa, mən şey eləyəcəm. Dərin yolu idi, eləm ora. Aha, buranın da mənası yoxdur. İkinci yol o şeydir. Darvaza tərəf və itlər. Çıx görün buradan. Çünki o itlər orada dirilir dayanmadan. Dedim, nə bilim, bəlkə onların nəsə kökü gecə gəlir, açılır orada. Aha, bu tərəfə çıxa bilmirik. Bu tərəfə onsuz da çıxmağa yol yox idi. Tekini bu şey tərəfə gəldik. Bu da itlər tərəf. İtlərin səsini eşitdiniz. Gəl görməz, gəl dalaşaq. Bu bir. Döşə. Bu da partlayanlardandır. Mən dedim, bəlkə nəsə bir mənası var partlayan olmaqlarına. Yox, bir poxa yaramadı. Bir də belə gedək. Bu heç, bu liftdir. Buradan qalxmışıq. Bunda belə çıxır ki, yox. Gecə gündüz söhbəti yox imiş burada. Burası da çıxmalıyıq. Buradan. Nə vaxtsa təzdən qaydacaq. Çünki daha hər şeyi yoxladıq da. Yəni gecə də gəlməyə yoxladıq. Bəlkə şəlalənin arxasında keçid var. Orada da bıraxmır, yox. Oralarda dayanmağa yer də yoxdur. Nə deyim başqa? Təzdən gündüzü qaytaraq gedək.
Başka ne deyə bilərəm? Gedək buradan çıxaq. Ola bilər ki, çöl tərəfdən bura girməli olacaq. Ola bilər ki. Çünki istəmirəm, qaranlıqda gedəm. Qaranlıqda gedərəm, sonra birdən o tərəfə düşərəm. Bir də çıxa bilmərəm də oradan. Bir də gev gecə gündüz dəyişməli olacaq. Ey Mimir, hə nədir? Konuşmam biraz acayip deyir. Hə nə münasibət evladım. Hə nə olub ki deyir? Çox qəribədir. Oyun göstərmir ki, nə dəyişir. Bir dənə ağac səsini eşitdim. Heç bilmədim ağac haranı elədi yəni. Hara dəyişdi yəni. Gidək qapıdan çıxaq da, nə edək? Buraya qədər gəldi, elədik. Qapını biz çöldən çıxıb aça bilmirdik. Ona görə hədə çərdən... Hə, çərdən aça bilmirdik deyə çöldən açıq. Qapı da aradasa buralardaydı. Buralara, hə, buradan keçirəm, vəsə. Gedək, dayı, vaxt itirməyə mənası yoxdur. Hər şeyi yoxladıqda, özünüz gördünüz, 15 dəqiqə ki, biz burada gəzirik. Axırda məcbur qayıtmalı olduq. Burada bəlkə nəsə var. Təkinə ilə görəm, bura getmək olur. Burada dağın içindən çaydı. Üzü bu tərəfə geçsək. Ha, dağın içindən çay mənası yoxdur getməyə. Böyle bu qapını açmışıq, gedək buradan. Rədd olub çıxaq, gedək lap əvvəldən. Lazım idi bizə bu boyda. Vaxt itirdi 15 dəqiqə. Axırda da elə bir mənası söhbət olacaq ki, görəsiz. Sən demə orada çıxış çəri tərəfdən imiş, başqa yerdən girməli imişəm. Ya nə bilib, kimisə öldürməli idim birinci. Yazıq bir gir orada öpüşən yatmaqdan da qırılıb canı bezib. Bura bizi çölə çıxardırdı, nəmi? Aha. Ya, mən gündüzə çevirmişdim axı, niyə gec oldu buralar? Oha. Dilek kuyusu. Krater, dilek kuyusu. Oy da, bu nə dala? Qanlı göl. Salam ələk. Bahar, döngünün başlanğıcı, yenidən doğuş. Çiçəklərin kokusunu özləmişdim bir. Üzgünüm evlat, geri dön artıq. Davay, buna da yemək verdik. Bunlardan 4 dənədir. Hər mövsümə uyğun. Hər fəsli uyğun. Bu bahar idi. 2 tanə qaldı. İlletius. İlletius nədir? Səndən həzz etmiyorum. İkisi tamam, yarıladıq. Nəsə bu sincap, mazgı sincapdır. Bu dəfəki. Dain. Maraqlıdır. Getdik. Deməli burada bu. Burada sandıq. Dilək quyusu. Olar mən arzu diliyim ki məni bura teleport eləsin. Buralarda nəsə var maraqlı. Bura çıxmaq var. Nə qəşəng yerdir bura. Burada nə var ki? 100% bunlarla bağlı bir şeydir bax. Burası ata bilmirəm. Buna bax baltanı ata bilmirəm. İminin o tərəfə baltanı ata bilmirəm niyəsə. Yəqin müqəddəs yerdir ona görə olmaz. Kratos belə başa düşür ki atmaq olmaz. Nəcə Mimir bu barədə heç nə demədi ki? Oo, bura bilsiz nədir? Bura dilək quyusudur. Burada bilsiz nələr eləmək olar? İşıl alaşım. İşıl alaşım nəsə önəmli bir şeydir amma xatırlamıram nəyə. Amma bu çölə çıxdı ki. Bəli dilək quyusuna nətər düşün mən? Yəni burada nəsə... İşte kayıp şemaların sonuncusu. Sana yeni kılıç kabzaları göründü kardeşim. Ne? Abi taptım. 4 tane şey ne verdi bana? Yeni kabza deyir. Ha şeye cücelere vereceğim. Cüceler bana kabza verecek tezi. Yaxş başa düştüm. Dayan. Kılıç kabzası. Bəs mən aşağı nətər düşüm? Deyəsən davam eləməliyim düşməyə. Hə, vəsə başa düşdüm. Ver görün mənə. Sonuncu qəpik. A, parçalanmış ruh. Run. Mən də dedim qəpik verəcək. Bura harad belə. Ay, sən amıq. Təxmin elədiyim şeydir elə. Ya yox. Ya burdan gəlmiş elə.
Yo yo buradan gelmemiş. O bir dana bura gedeyim. Görüm təxmin elədiyim şeydi. Neyse buranın sonu yoxdur. Ne mənada sonu yoxdur. Aşağı düşəndən sonra lap aşağı düşməyin yeri yoxdur. Aşağıda nəsə var. Onu tamamlayaq sonra yuxarı çıxıq. Günəvi şeytləri. Bax sən biraz çimsək mi kardeşim? Gel görmə mənə bunları. Ha, kristal parçası. Gördüm. Ümid edirəm burada dava zad olmaz. Ya olacaq. Bunun çoxlu kristallar var da. O neydi? Göl kristalı parçalarımıza tepki mi verdi? Öyle görünür deyir. Vanaheim toprakları diğer diyarlardakından daha çox canlıdır. Belki de gölet kristalı yok etmənə sevinir. Belki kristal atak deyir için, ha? Atmağını atağı, konkret hardan istiyor atmağımızı. Diyan, göl. Göle kristal atmaq istiyor, ha? Daha doğrusu göl istiyor ki kristal atak ora. Hardan atak bəs, hansı bucaqdan? Necə kristal atırıq? Ha buradan. Akan yıldız plakartı? Yuh be bu ne dala? Runik saldırı veya rolik kullanırken alınan hasarı büyük ölçüde azaltır. Ha bu bizi koruyur da konkret olarak. Runik'i artırır özde babatı artırır. Ama kuvveti aşağı salır. Ama çok zor görünür öyle değil mi? Burası kuvvetlə savunmanı çok aşağı salır, çok. Buna bak, bu okeydi de buna bak. Aydınlık kristalı aldı bize. Aa, ne verdi bize? Vay canına, süper bir zırh. Kristal parçaları da verdi. Şırtılı kristal. Zırhı en güclü haline getirmek için istifadə olunur. Asgard, ohoho, 36 dən Asgard külçəsi, məzələn sizdən. Dayan, göğüs şırhı, bilek zırhı. Aa, hamısını verdi. Runik saldırı ve rolü kullanırken darbe almaq, saldırının dövüm serisinde bir kısmı. Aa, bizə bütün hamısını verdi. Hanı bəs bu? Aa, hamısını vermədi. Hamısını vermədi. Bunu vermedi mesela. Bunun bilek zırhını verdi. Akan yıldız bilekleri. Ama bunun altını vermedi. Belə çıxır ki bura təzdən gəlməliyəm. Eşyanın birini almamışam. İkisini götürdüm birini götürmədim. Belə çıxır ki onda kristallar kifayet kadar toplamamışam. Nazarlıqda ne var bəs? Ne verdi bizə? Kutsal deva. Tüm durum etkilərinin 25% direnç sağlar. Yaxşı söhbət ama. Dayan. Leviathan baltası. Balta eklentisi. Bunu bize verdi. Donmuş bir düşmana vurduğun orta şans oranını runik lütuf kazandırır. Runik can azaldı. Neyse yox özümüzünki yaxşıdır. Yeteneklerden ne var? Belki hatırlaya neyse. Aa Durpnir. Aa Durpnir'in səviyyəsini kaldırmışıq axı. 26 min xalımız da var. Patlamadan saplanacak maksimum Durpnir mırzanı 7'ye çıxaraq. Qəşəy bu nədir? Səndələmə direncini azaltır. Borak qüdrəti tam güzel ulaşdıqdan sonra düyməsini bırakma patlamanın gücünü büyük ölçüde artırır. Götür geçsin mən varırıyam. Bu nədir? Bir element hortulamaq o elementə karşı direnç desteği de sağlar. Qəşəng. Bu nədir? Bir dənə də kombo artırır arxasına. Qəşəng. Güzdü bir zərbə, düyməsini basıb tutmaya sürdürür, hemen düşmana üçüncü bir mızraq saplar. Qəşəy söhbət. Aha, burada bir dənə şey açılıb. Drapnir çağırışı, mızraq saplanmış hər düşmana ekstra bir patlamaya nədən ol. Oh, qəşəy söhbətdir bu da. Hızını artırır dalbadal vuranda. Ekstra bir partlama 8'e çatdırmaq olur. Qəşəng. Söhbət qəşəng, xoşuma gəldi. Mızraq neye var güclüdür? Saf kristal, kertik gümüş. 107 min kertik gümüş verdi mənə bu.
294 min kertik gümüşüm var ya mənim. Mən nə varmışam ala, mən özümə biznes çata bilərəm burada. Burası bir dənə şey xoşuma gəlmədi ki, bel zırhını vermədi. Bel zırhını vermədi. Bura biz yenidən gəlməli olacağıq təzədən nə vaxtsa. Çünki bel zırhını vermədi. Bel zırhını vermədisə, bəlkə də buralardasa var, kristallardasa. O deməkdir ki, biz kristalların hamısını yığmamışıq. Bura təzədən qayıdacağıq hələ ki. Xatırlamaq lazımdır buranı qayıtmağı. Babat, amma babat paltardı deyim sizə. Runik, yəni belə əsl runik şeylər üçündür də, amma mən oradan gəlmişdim. Bura deyil, yox. Mənə bir siz ara lazımdır, gözdə. Buraydı mı? Hə, buradır. Buradan gedək. Mən elə gəlir deyəsən yol buradır. Bizim axtardığımız yol. Olmasa onsuz da oradan çıxmağa yol çoxdur. Görən neçə dənə kristal lazımdır şey bel paltarını götürmək üçün. Bizi ara apardı bu. Burada olmuşuq axı biz. Elə gəldiyimiz yerə qayıtdıq. Dəqiq biz buranı axtarırdıq. Bir dənə baxım. Çünki çıxış yolları çoxdur. Gözlə, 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 gözlə. Biz dəqiq buranı axtarırdıq ki. Biz elə bir lap yuxarıdan çıxdıq axı. Buradan çıxmamışdıq. Ya biz yuxarı mı qalxaq lap? Qobidən görə yuxarı qalxmağa yer var. Ya mən çaşıram hər dəfə gəlib burada. Buradan çıxış yoldu, okey, onu bildim. Yaxşı, onda buradan çıxaq day. Bura yenidən gələcəyik. Bura çünki kristal götürməliyik gəlib. Nəhayət gün ışığına çıxdıq, heç bir şey. Sal bunu aşağı. Buradan düşmək, aha, burada aşağıda da qapı var. Burada olmuşuq. Burada olmuşuq da, aha, burada da bir dənə sual işarəsi var. Bu tərəfə keçməyin yolu da bilinmir nədir. Hə, biz ilk gəldiyimiz yerdir bura. Buradan başlamışıq hər şeyə. Bu nədir? Brenna Banamadır, nə? Döyüş? Brenna ilə, Brenna kimdir? Şey, ajdahanın adıdır. Dayan, gözlə, gözlə. Ajdahanın adıdır. Hə, ajdahanın adıdır. Canı gedirmi? Ya, yox, gözlə, Brenna kimdir? Aa, sən Brenna. Hə, amıq, utanmırsan, bu nə addı? Allah, Brenna zadı nədir? Brenna zad nədir? Döşə, Brenna zad bu nə səviyyəsi saddır, ala? Utanmısan ə? Heç bilmirəm, görmədim şey qırmızı. Bir dənə belə. Bir dənə belə. Bir dənə belə. Amıq əjdarhası getdi, bir dənə xahiş eləm onu mənə deyin. Aha! Onu görməmişdim. Onu görməmişdim. O son moment vurdu onu. Görməmişdim onu. Ona qoy, onu təsərrüfatına döşəyə bə belə. Canımız da olsun deyə. O! Daş atmağımız da var. Yadıma düşdü. Bir dənə. İki dənə. Oha! Gözdə daşa dirəndim, gözdə. Üç dənə. O! O! Hardan nətər? Bu mən nətər öldürdü? Ayda.
Çox pis öldüm uşaqlar, çox. Utandım özümdən. Onsuz da hər yerdə ölürəm, hər bossun yanında bir dəfə ölürəm. Ucə mən də qıcıq olam, yəni ölməyimə, yəni fikir verməyin. Səbəbini demişəm də, yəni çox oynaya bilmirəm. Çox oynaya bilmirəm. Plus mikrofonum, mikrofona şey almaq lazımdır, stoyka. Stolun kənarına bağlamaq üçün ki, çünki mikrofon canımın qabağını kəsir. Zərbələri də görmürəm. Özellikle bu trollar biz hamısını bitirmemiştik. Bu trollardan sağ kalıp. Ejdaha da geldi. Qəşək. Ha, buna. Bu itler ne gəzir burada? Baba tutmuşam axı bunu. Aha. Bu bir. Kim oradan tuttu sen lan kim? Amıx əjdarhası, amıx əjdarhası. Siz məzələni, siz partizatdı burada. Partizatdı burada. Görünür kişi hamısı yığışıb burada. Aha, qırmızını görmədim. Əjdaha yenə gəlir, niyə? Hələ buna, hələ buna, hələ buna. Çox hızlı olmana çox hızlı da pox yiyir. Gördün nətər olacaq indi bak gördün. Amıx oldu. Yazıq oldu. Yəni burada can var onu bildim. Heç canları belə götürmürəm. Ver görüm. Qəşək. Bir dənə belə. Təsarifatdan. Yalnız baltayla. O balta şeyi arttı gözlə. Bir dənə mən də belə elə biləm bax. Hop belə. Aha çatamadım. Deyəm mən. Aha bunu etkisi sağa gətirəcək şeyim yoxdur mənim. Döşə atıray ona. Gözlə mən də canımı doldururum. Aha amxa bax. Amxa bax. Tərbiyəsizliyə bax. Tərbiyəsizliyə bax. Onu da belə eləyək. Hələ hiddətdə işlətməmişəm. Ona görə belə eləyək. Bu da belə getdi. Gördünüz mən danışmayanda çox rahat şəkildə öldürürəm. O ki danışıram fokusum dağılır. Ona görə deyindən sonra boss davalarında heç birində danışmayacağım. Danışanda lox kimi ölürəm. Nə sonuncu? Keçən evvədə troll öldürəndə demişdin sonuncu. Sonuncu zat deyil. Mən də deyirəm mən burada Brenna'dır. Dedim yəqin yaxşı bir dənə qız gələcək ki döyüşçü Brenna. Nə bilim hə? Buradan belə. Gedək də gedək bu tərəf gecə lazımdı bizə günüz. Xatırlamıram. Desən günüz lazım idi. Aha qayıq. Hə biz orayı keçə də bilmirdik deyəsən ha? Bak gördünüz orada yırtıq var. Yırtığın yanına gedə bilirik məsəl üçün. Burası bu yırtıq deyəsən döyüş yırtığıdır. Çünki şeyin ortasındadır. Belə balaca yer var. Yəni balaca bir yerdir. Əsl döyüşmək üçün super yerdir. Buna görə biz siz nə eləyirik? Gedək orada. Ah orada nəsə var. Xəzinə xəritəsi yəqin ki. Gedək onda bir dənə bura. Bir dənə orada. Ya içindən şey çıxmalıdır bunun. Sonuncu... O kərtənkələ yoxşar şey var. Lindvir balası. Ya ondan. Ama döyüş səhnəsidir bura. Davay çıxındalaşaq. Sən can kimdir? Oha. Oha bir dənə siz çatışmırdınız. Bir dənə siz çatışmırdınız. Özdə gücləndirilmiş şəkildə. 8-ci səviyyə. Sox çivə. Amıq. Aha. Blokladım şəkil, qəşək şəkildə. Aha, aha. Öpürəm sizi. Bir dənə də belə. Deyir yanırsan amıq. No, yəni hiss elədim də yanıram. İtələmək olmaz suyun içinə. Oyun imkan vermir, hə? Oyun imkan vermir. Nəysə, qoy onu da belə tutsa, bax.
Dayan, bu niye böyle çöndü ki? Ay, ay, o birisine döş. Yaxşı, ev yok. Belə də olar. Aha, bu pis şəkildə döyüşür. Ya da çox pis şəkildə. Aha, arxamda. Aha! Bu olmadı axı. 10, 1, 2, 3. Aha, arxadan gəlir. Kratos, qaç! Aha, bu olmadı, baba olmadı. Bunlardan geri çəkilməyə yer yoxdur burada. Bunlar tək-tək döyüşmək lazımdır. Qəşək. Ah! Öldüm! Bu nətər öldürdü ki məni? Bu məni nətər öldürdü? Lox kimi ölürəm hər yerdə. Mən nəyi səhv edirəm? Mən... Onlarla taktika lazımdır. Aa, alovla yan patlayır bunlar. Aha, çəkil vaxtında. Yox, bir dənə. Ən yaxşı variant budur, mənə deyin başqa. Aha, vaxtında çatdıramadım. Yanır ansan deyir Kratos. Nə yaxşı dedin, hə? Bunlar belə eləyik, nə deyim? Bir dəfəndə, buna bax. Amıq sənsən. Bunun birincisini öldürənə qədərdir, ikincisini asan da öldürmək. İki nənədilər deyə. Daimi olaraq sıxışdırırlar. Bir an daş çırpaq ona. Aha. Döşə, döşə, qəşək. Aysa, bu yaxşı söhbətdir. Bax, atıraq ağıllanıb. Bir an da belə. Xoxuvu ye, amıq. Ağıllıdır da, nə indi bu? Çox çıvə. O da belə. O da belə. Sakitcə danışmadan oynamaq lazımdır. Onu da götür. Xəzinə xəritəsi. Təbii ki, üçə getdiyimiz yerdir yəqin ki. Deyəcək, qayıt. Bu Svartalheimdədir. Yox. Varımı, yoxumu sayəsində qazandığım makinənin altına gizlədim. Ayezerin işçisini alın, terili, sulanmış şirleri felik. Bura ya... Bura harada bilmirəm. Burada iki dənə yumru ağacı nəsə qəribə. Vanahemdə kapanmayan bir ağız var. Aziz dostum, Akin diktirini bahsetmiyorum. Üstəlik bir hazineyi saklamaq için yerdeki devasa bir delikdən daha iyi bir yer düşünmürəm. Mənə sorarsan bu iş bitmişdi. Neyse, bir şey başa çıxdım. Ok. Xəritədən xəzinənin yerini bul. Neyse, çalışarım bulmağa. Və bizə gecə lazımdır yenə də, hə? Bizə göstərilənə görə gecə lazımdır. Görsünüz keçid. Burada olmuşuq. Burada o tərəfə keçid. Bizə lazımdır buralar, hə? Götür bunu. Bizə lazımdır buralar, amma gecə vaxtı və kristal gördüm. Kokuyu alırsan divarda avlaq var. Hava çıxacaqdır. Gecənin köründə nə? Bir də gecə gəlməliyəm. Avlaq nədir ki orada? Drake öldür. Kristal parçası.
Deyəsən kristal götürdük. Kristal götürdük götürməyin, amma deyəsən kifayət qədər götürdük kristala, yoxsa nəsə ora bir də qaydacağıq. Ora bir də qaydacağıq. Hələ ki gözləyin. Bu tərəfdə yollar falan var idi də gözləyin hələ ki. Bunu məlum məsələ gecə gəlməliyəm. Hələ burada şey də olmalıdır. Buna bax. Ovalar. Dayan görüm. Burada, bura nədir ki? Göz önündə nədir? Ruh yəni öldür. Bu gecə gəlməyə, bəlkə gecə gəlməliyəm. Qoy nə istəyək. Gedib bir dənə dəyişək. Ruh yəni yəqin ki gecə döyərik. Nə bax. Xeyli yer var gediləcək. Dayan, saxla burada. Bura nə, bu nədir? Hə. Ah, bir dənə də ruhun hekayəsi. Də görə, hə. Bu nədir? Brelok. Öldüyün günü xatırlayırsan, hər şey bulanıq, gərgin olduğumu xatırlayıram. Aha, bu broş sevdiyimə evlilik təklifində bulunacaqdım. Qoca kaftar sənə, nə evlilik? Lütfən yalvarıram, aklımı, hafızamı geri gətir. Sonra o günə dair hər şeyi anlatırım. Bədənin nədə yatır? Vadidə baxıyordum, birdən yer sarsıldı. Bir sütun çökərkən kaçmaya çalışdım, başaramadım qalibə. Broş. Oha. Ayazanın yerinə etdiyi bir ruh daha. O da... Aha, burada. Burada yenə bunlar. Aha, Thor'u bura göndərib Odin. Nəyə görə dayıb? Kim? Başa düşdüm. Gəl çıx görüm çölə. Necə zəhləm gedir bunlardan? Yerin altına... O ki, rəqiblər var. Bir uçsam bir də yerin altına girəm. Gəl buraya. Öl boynunu yerə soxum. O bir sanı. Na, yerin altına gizlənir amma. Bu da belə. Bir də belə. Ana bu, ana bu. Aha, sağımda deyil. Çox yer, sağımda, solumda, fərqi yox. Bu nədir? Gümüşlərini ver mənə. Oran yanına geçsəm nə olar görəsən? Bir poxa yaradığı yoxdur ora getməyimin. Aha, orada amıq var. Burada qavaq istiqamətdə nə var? Aha, bəlkə şeyin yanına gedək, Brokun yanına bir reis. Gəlin Brokun yanına gedək bir reis. Daş götürək hər ehtimala qarşı. Amma bu amıxı da öldürək. Gəl bura görmə. Aha, əcdaha yenə. Aha, öpürəm əcdaha. Bu da belə. Bu da belə. Day, bunun nə işinə qalmadı. Aha, əcdaha gəl bizə kömək elədiyib də, hə? Lap sıçdı ağzımıza. Bu da belə. Qırıl buradan əcdaha. Aha, arxamı... Təbii ki, arxamı çevirəndə elə də olacaqdı. Aha, deyir, ümid edilən Birgir biraz da dayanar. Birgirin ağzına pox. Gerək buranı kruq vurmalıyam təzdən. Ki, ora çatam. Nəsə, Sindirin yanına gedək. Ey, Brokun yanına. Bir dənə gedək şey eləyək, onsuz da gecəyə çəbəməliyik burada. Bura gəlmişkən. Bu heç buranı açmışıq. Dayan, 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 dayan. Haradadır, dayan bu şey, amıq. Aha, bizim materiallarımız var ki, qaçıdığımız. Deyəm, bizim qollar zirəkdəki. Bu da əjdərha pulundandı. Savunma qövvət. Yox, bizdə bu deyil axı, bizdə bu deyəsən.
Yoxsa biz mi çevirdik bura, ha? Bir tane şal var başqadır. Bu heç, bunu götürdük. Bel zırhı. Neyse. Xatırlamıram o nə vaxt giymişəm. Dan, özəl əşyalar, röliklər, surfingin kabzası, narın kupası. Bu nəsə yeni bir şeydir. Kılıç gücü yükləyərək, kılıca güc yükləyərək sağlıq kaybet və kaybedilən sağlıq miqdarına görə hasar ver. Elə belə götürdüm. Maraqlı olsun deyə, onsuz da pulsuz veriblər. Bu nədir? Ruh yadigarları. Aha, sat, Quasar'ın şiirleri, bir de o. Tüm meseleleri saat lazım deyim mənə. Təcizatda nə? Ay, satmaq istəmirəm heç nə. Kaynaqlar. Üstün diriliş daşını ver mənə bura. Başqa nə var silahlar? Aa, mən onu qaldıra bilərəm ki. Artıraq mı? Mən bunu dəyişmək istəyirəm. Sürəkli buzul dedi, yaxşı artış verir, qüvvət, can, şans, amma o deyil. Bu canla qüvvəti artırır, amma şansı azalır. Başarılı isabətli atışlar, çıplaq bu lazım deyil. 9 diyar sapı, sürəkli buzul. Abi, bunu bəlkə götürək, bu yaxşı söhbətdir. Bunu qaldıraq hətə səviyyəsini. Quşan. Belə eləyək buna. Oha, 10-cu səviyyə çatdıramırıq bunu. Bunu götürdük. Bizdə düzdür, qüvvətdən biraz aşağı saldı. Onun səviyyəsini qaldıra da bilmirik. Düzdür, qüvvətdən aşağı saldı. Bu 25 qüvvət artırır, can artırır. Canımız da biraz aşağı düşdü. Bu 9 diyar sapı daha yaxşıdır. Qılınçda da deyəsən 9 diyar qabzı topuzlardı. Davayı artır bunu da. Bunu da davay. Bunun dibinə qədər. Bu, yəqin ki oyunun sonuna qədər bunlarla gedəcəyik. Parıldayan köz lazımdır. Yoxdur parıldayan közümüz. Oyunun sonuna qədər bunlarla. Drapnir'də də var mı 9 diyar nə bilim nəyi? Olimpos mızraq dibi. Bu yox. Aslan kükrəməsi mızraq dibi. Runika azaldır. Yox. O kanlı mızraq dibi lazımdı mı bizə? Runika azaldı. Bir düşmanı sərsəmkən tutmaq öfkə artışı sağlar. Bunu hələ ki özümüzünki yaxşıdır. Amma buna bax, 9-un səviyyə qaldırmaq üçün bunu eləyə bilərik. Eləyə bilərik, amma lazımdı mı bunu bizə 9-un səviyyə qaldırmaq? 4-4. Hərəsinə 4 dənə verir. Sərf eləmir. Sərf eləmir. Bir siz nə sərf eləyir? Bel zırhı yoxdur, cinnətkar. Bunu qaldırmaq bax. Gör nə, hər şey artış verir. Bunu qaldırmaq sərf eləyir. Çünki belə başa düşürəm ki, cinnətkarın zırhından gedəcəyik. Sərtləşdirilmiş alab üzündən oxuyamıram. O, 9-un səviyyə də qaldıra bilirəm bunu. Qaldır geçsin. Bel zırhı, cinnətkarın bel koruması, əcdarha pulu kuşak. Bunu da ürətə bilirəm, hə? Ürətəlim. Burası geyinməyəcəm də, təbii ki. Avcının kəməri. Bunu da, amcının damğası lazımdır. Aha. Belə bir şey də eləyə bilərik. Mənzili saldırmalar kalkan hasarlarını artırır. Bu nədir? Manin bilgeli kəməri. Lazım deyil bizə də bu, amma... Avcının zirdi verilənlə qov, ondan düzəld. Sır material var deyə düzəldir, amma belə bir növ kolleksiyamıza əlavə eləmək üçün. Bunlar da eləyək, bizə nə gedirik? Pul gedir. Pul tırıq qədərdir. Nu, tırıq qədər deməzdim, ki azalıb 176.234.000, çünki orada bahalı zirə elədik. Bunların hamısını eləyə bilərik sonradan, düzəldə bilərik. Nu, belə mırta da baxmaq üçün ki, necə görünür. Avcının başqa nəyə qalıb? Bunları sonra eləyərik. Göyüş sığıxı bu. Bu nə dələ? Avcının damğası verməyib bizə bunu. Aha, bunu verməyib. Xeyr ola, niyə?
Mən ki bunun səviyyəsini artırmamışdım. Hətta buna bax. Əjdərha pulu dən, göğüş sırxı. Bunu artıra bilərəm. Xeyli artış verir ha deyimsə. Video da dəyişmir. Neyse götürək də əjdərha pəncəsini başqa nə işlədəcək ki? Full paltarı yığmışıq onsuda. Kütsal kül lazımdır. Əjdərha pəncəsi. Neyse məncə babat özümüzü gücləndirdi ya. Özümüzə babat maya qoymuşuq. Hətta bunu da artıra bilərəm. Babat maya qoymuşuq özümüzə deyim sizə. Bu vabşi sonuncu səviyyədir. Nazarlığı artıra bilmirik. Silahlar, özəl əşyalar. Pul qalmadı da 143 min. Pul olub ağlayan adamlar kimi. Deyən, deməli keçir oradan. Aha, ora getməyə mənası yoxdur da çubuşlar yatır. Keçək onda heç bir şey. Gecə ilə qayıq sürək. Suyun üstündə. Aha. Qəşək. Gedək. Elə də mahnı çaldı ki, fisoda yəni ölüm. Septem öl. Mahnısı da. Deyən, mənim güclü paltarım var. Mən 9-un neçən səviyyəyə yaxınlaşıram? 6 ay yox, 9-lardan çıxdı la. 7-ci səviyyəyə yaxınlaşıram. Aha, bir yeri gördüm. Gecə yatmırsan sən. Qəşək sən, onda bir yerlə dalaşanda məhv eləmək lazımdır. Öpürəm. Amıx. Orada şey var, uçan fırtılıq. Burada bura ne qış ışıq saçır. Bura keçməyin yolu yox dələ ki. Ha, geri çəkilir. Çəkil amıx, çəkil. Sənə də onsuda vaxt çatacaq, gözləsən. Bu heç, burada ruh. Broşum, digər yarısı lazım. Amıx, get dənə bu. Broş lazım. Gözünə girsin broşun. Buradan deməli bu tərəfə. Deməli ruh yiyəni öldürməliyik. Bu nədir? Bunu çırpa bilərəm, qıra bilərəm. Yox. Bu götürdü istiqamət. Özümü işə artırdım. Ət! Ora getdik. Bizə ara lazımdır. Bura mı lazımdır? Ha, Odinin gözü çıxsın. Odinin gözünü görürəm. Tərəfdə nə var? Nəysə, yazıq çoxdan gözləyir. Gedək onu xilas eləyək. Krugur. Ora nədir belə? Mağaradı nədir balaca? Saxla. Biz orada gözləyirlər ona ruhlar falan. Aha, burada bu amıq var. Arxa tərəfdən öldürməliyəm bunu, bildim. Deməli, içərdən girib çöldən çıxacaq oradan. Düzdür. Düzdür. Aha, orada o var. Orada troll var, qapını döyür, tərbiyəsiz. Döşə buna. Qoyma bu, çağırsın bunları. Yəni belə. Tamam, gözlə, gözlə, gözlə. Bu balaca pox. Bu belə, bu belə, bu belə. Amma qardasan. Xiyara bax. Xiyara bax. Döşə o birisinə də. Balacaya döşə, balacaya döşə. Şo. Bu da belə. Ona da döşə atırıq. Falki. Ay da əlim dəydi. Neysə bir yox. Falkili ilə. Day Falkili'dən sonra öldürmədin sən. Nə deyimi sən atırıq. Bu nədir belə? Qandır. Mavi qan. Mavi qan nəyin qanıdır? Bir dənə öldürəmədim bayaqdan amıxı. Hə, bir dənə əsli buradadır. Day öldürəmirsənsə gətir mən öldürüm. Yaxşı. Bunlar xoşlamır baltanı. Balta babat dəyir bunlara. Bu da belə. Partlayacaq deyir, hə? Partda. Xeyli yer var burada kəşf ediləcək. Hələ bilmirəm ha tərəfdən başlayayım. Bir dənə belə tax baltaya uçur. Şo, pox kimi dəydi, öldü. Yol çoxdur buradan getməyə. Bilmirəm soldan, sağdan. Aha, orada kimsə dua oxuyur. Yaxşı, yaxşı, yaxşı gözlə, səbir ol, səbir ol. Onunla nice ol. Burada qan var. Dresen Drake ilə buralardadır.
Bu nədir? Bu nə idi? Mızraqla istəyir. Hə, mızraqla. Bu boz olanda deməli mızraq söhbətidir. Mızraq da babat deyir bunlara deyim. Bu belə. Bu da belə. Partlat. Qəşəy, babat hasar verilmiş ha. Bu nədir? Ha, Drake'nin qanıymış. Ye, bu. Səsini eşidirəm, özünü görmürəm hələ ki. Bronzda keçməyin yolu da yoxdur. Qırmağa yer də yoxdur, partlatmağa. Zato bu var. Yəqin kristalların hamısını yıxsam. Nə deyir? Gölə tata bilərik deyir. Neyse, gölü onu atsaq bizə təzən pul da verəcək. Çoxlu şey də verəcək. Şeyin zibilin adı nədir? Material. Hələ üstə gələk zirehin sonuncu hissəsini də verəcək. Bu zirehi yığmalıyam. Kolleksiya üçün. Tak, orada o var. O tərbiyəsiz deyilir. Qapını qırır. Burada Drake'nin qanıdır buralarından bir. Burada hələ ruh yiyən olmalıdır adısa. Burada çıxmalıyam hələ. Aha, orada söyüş söylüyor kimsə. Bura nədir bəs? Bura bir dəhən gəlmiş deyilə bil. Hə, bura bu tərəfdən açılmalıdır. Orada Drake ilə dalaşıram, ondan sonra açılır ora. Kəsə yol deyilə bil. Düzdürmü? Buna bax, buna bax. Bəlkə buradan belə keçim. Drake. Ama gidip belki öldürür birinci Drake'ini. Bir Gironstu indiyene kadar sağ kalır. Bindən sonra da sağ kalır. Ümid edirəm vaxtla olan bir şey söhbət deyil. Gidip oradan kuru quraq Drake'ini öldürür. Orada yol bağlıydı. Öldürə bilməmişdi keçen defa. Keçi bilməmişdi ümumiyyətlə o tarafa. Burası gəmi ardadır burada. Gəmi o tarafdır. Gəmini orada saxladıq biz. Tekneni görürüm de tekne. Tekne möcüzəvi halda, möcüzəvi şəkildə həmişə gedir şeyin qırağında durur. Sahilin qırağında. Gedə birinci Drake'ni öldürək. Oradan kəsə yol düşür. Kəsə yolun kuru qurub. Oradan o ogre öldürürük. Qapını döyən. Oradan da bir giri xilas edirik gedib. Plan budur. Ardıcılıq. Burada yol bağlıydı. Kəsə bilməmişdik. Mənə çox maraqlıdır yenə ki, o bu ormandakı sual işarəsi nədir burdakı? Buna bax, balaca ovuntudur, krater. Kraterin tam ortasında. Mənə elə gəlir ki, o bitkilərdən biridir, ya da ki, o sonuncu malzemə söhbəti. Bax, bura lazım idi bizə. Osa birinci. Diqqət et, oraya inməmiz dövüşə dəvət kimi bir şeydir. Drake bölgəsinə girməmizə girən kimi, boşum, valkürlərlə savaşdıq. Drake dediyin nədir, deyir. Məncə də. Drake nədir ki? İndi çıxacaq Drake'lərin şey, rəisi, ən böyüyü. Drake'lərin atası da, yəni orada quzğun görürəm. Oo, yuxarı yer var imiş ki. Görək araya qədər gedir o. Eyni nöqtə. Deyəndə birinci Drake'ni öldürürük, sonra qayıdırıq bura. Düzdür mü? Bu sahə böyükdür, xoşuma gəlmədi. Heç xoşuma gəlmədi. O, bu nə dala? Bu nə qəşəkdir fosforu Drake? Bu indi ekstra Drake-dir də bu. Gözdə görməmək, tərpənmə. Ay, sağ ol. Bu belə. Mən başqa şey eləyəsiydim, o belə də olar. Bu güclüdür deyəsən ha, hamısından. Belə bil canı çox az gelir. Ama pox yiyir. Aha, onun canı babak gelir ha.
Sağ çivə. Aha, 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 öpürəm səni. Atrey görür onu, mən görmürəm. Vsyo, bu da belə get. Bu da belə get. Bu bir. Bu ekstra drakidir de, deyirəm sizə. Bu ancaq gecə çıxır, çünki fosforudur, görürsünüz. Bu da belə get. Gözü qəşəng idi amma heyf. Drakeləri öldür. Halbuki Midgard əjdərhalar nə qədər nazikdir. Gecənin köründə tamamlandı. Aha, əjdaha dişi. Af heyvanları şimdən rahatladı deyir. Kayf tutur heyvanlar. Bu nədir belə? Nəyin qalığıdır bu? Broşun. Aha, danış görüm nə görmüşdüm. Təkrar içməyə iplə çəkirəm deyir. Yəni Folkvangr'da. Aha. Artıq dostumu bulub aramı düzəldə bilərəm. Hikayəni anlatmadın. Şarap evindəydim. Tor da vardı. Biri ilə oturmuşdu. Yaratıq kimi bir şeydi. Yanında bir fitçi bal şarabı, nəmlə yaratıq kimi bir şey daha öncə heç görməmişdim. Yanında bir fitçi bal şarabı vardı, amma heç bitmirdi. Nə yapırdılar? Nə yapacaqlar? Küp kimi içirdilər. Sağa sola içki smarlamalar, gülüb oynamaqla hər kəs ipin ucunu kaçırmışdı, amma Thor. Hər halda o gün onu qədər kafayı bulan olmamışdı. Kupa tamamlandı. Mimir. Bunlar nə demək olur? Thor bu itin uğursuzun sofrasına içməyi sevər. Bu nədir? Kinetik müqavimət. Kombo bitirdilər. Sürəkli dondaqlama girab yetənəyi göstəriləndə ekstra güc doldurur. Darbə alındığında kabilinin güc miqdarı böyük oranda azalır. Bu çox super şey söhbətdir. Kinetik müqavimət. Diyar değişim sırasında yakın dövüş hasarını artırır. Bu söhbəti götürək hələk. Geç öyle karakter ama arkadaş olduğunu duymamıştım. Ne yazık ki bundan pek bir şey çıkmaz. En azından şeyi bilirik. Vadi yerlerde bir olduğundan Thor sarhoşymuş. Hələ bilmədiyimiz çox şey var. Annem bu işin heç olub olmadığı da belli değil. Demek söhbət bilsiz nədir? Deyir ki, Thor... Bu ruhlar hamısı eyni günün ruhlarıdır, eyni gündə ölüblər. Biz elə bil ki, ruhları tapıb, məlum, tapmalıyıq ki, ümumiyyətlə, həmən günlə baş verib də. İndi bildik ki, Thor buraları yerinə yeysan eləyib. Çünki deyir ki, həmən günü Thor burada içirmiş. Və hansısa bir dənə yaratıqla oturub içirmiş. Hansısa bir varlıq. Aha, bu nədir? İşıl alaşım. Bu yaxşı bir şeydir, bunu ona görə bizə az-az verir. Aha, bu heç, bu bunun suyuydu. Burada nəsə var idi, bir qaçdığım heç nə qalmadı ki. Onu vurdum, bunu vurdum. Buranı açdım, ora çıxdım. Qalır ikinci mərtəbəyə çıxmaq. Düzdür mü? Aha, bura mən nax çıxaram. Niyə çıxa bilmirəm? Ayda, təzdən quru qurmalıyam, eləmi? Təzdən quru qurmalıyam. Deməli, onda gerək mən birinci or... Amma ora çıxsaydım, bura da düşməzdim. Orada sandıq var, gördüm. Mənə burası bu dəqiqə fikiri nəsə eləyəsiydim də, fikrim yayındı, yadımdan çıxdın eləyəsiydim. Nəsə aç buranı, quru qurarıq tezdən. Ya, nə, mən bura niyə çıxa bilmirəm mən, mənə çox maraqlıdır. Bu, buradır nə? At baltanı, çıx. Balta nədir o, əlindəki qılıncları? Yoxdur, vabşim, getdik. Buranı yadınızdadır da, mən demişdim, quru quracaq. Bura... Bu. Hə, amıq orada dalaşır. Gözlə, dalaşmağına dalaşasın, dalaşsın. Yuxarı çıxmaq istəyirəm mən. Bura deyil. Aha, orada dua oxuyur yenə. Təzdən quru quraq, məcbur, nə eləyək? Əjdaha burada, əjdaha pox yiyir. İnnə dönür. Dəni əjdaha pox yiyir. Əjdahanın sayanma var ya. Əjdaha üçün dönsün. Əjdaha orada istəyir. Nağarır eləsin. Xeyri yoxdur.
Buradan belə. Heç bir şey gedək. Oradan deməli çıxırıq, açırıq oranı, sonra oradakı ogru öldürürük. Ogru öldürəndən sonra da keçirik bir giri xilas eləməyə. Oradan sonrası da baxarıq. Oradan sonra nə qalıb? 1 2. Buralara da yol, buradan da o fırtılığı çıxardacağıq. Fırtılıq dediyim o kərtənkələ balası. Buradan belə. Çıx buradan. Buradan da bu tərəfə. Qəşək. Qəşək. Can dolduran şeylər. Poxlar. Ay da mən niyə buna işlətdim bunu? Əlim dəydi. Aha, onlar nə armaq istəyir? Bu yekəsidir, ha? Ha, bu yekəsidir. Mən bunu çeyə buraxmamalıyam. Bu belə. O tərəfə buraxsam canını dolduracaq. Aha, bu ki... Aha, 3 dəfə. Amıqsan sən. Artırmısan əsən. O da belə. Aha, onlar dayan. Başa düşdüm. Aha, bu xeyri yoxdur. Bunlar canını dolduracaq. Belə. Bunların belə ikisini qəşə qızardırıq qunuzlarına. Qapqar oldu, fikir verdiniz zərbələrdən. Döşə döşə atırıq, fisi qutardı. Bunlar da belə. Ölürkən elə bir rahatlaşırlar, hə? Biraz ürgünc. Qorxuducu. Gözləyə dayan, dayan, dayan. Bunu vur aşağı sağ, nağdı. Birdən düşüb eləyərəm sonra. Bu birinci sandıq. Taşdan kemik. Neysə buna da şükür. Bu nəyəsə güzləndirir, amma xatırlamıram nəyi. Deyəsən atrayın poxpüsürünü. Ya da kifra yanın. Kertik gümüş. Bunu bir dənə oxu. İyi ki runlar sökmüşsün qardaşım deyir. Şimdi kara büyülərdən mədət umduq ya tutub bizləri için deli deyəcəklər. Neyse bu Azerara karşı vanlar, vanirlər daha doğrusu şeyler kara büyüdən istifadə edib. Bax o söhbətdir. Onu haqqında danışır ki biz büyünü belə elədik, belə elədik, büyü bizi belə elədi, elə elədi. O tarafa keçə bilmirik. Gözdə buradan bəs hara? Şo, burada qutardı. Ora burayla keçmirlər ha. Deməli oradan kuru qurub qabaqdan getməliyik ora. Şo, onda buradan. Dediyim kimi buradan çək baltanı. Orada kamufla dalaşmaq var elə. Burada prosta şey olmalıdır, ruh yiyen. Ruh yiyen ardadır bilmirəm. Bu tane ruh yiyen. Oyanamıq. Drake'i nədə la? Oyun çaşıb. Oyun səhv salıb bununla Drake'ini. Ha, ikincisi də gəldi. Aha, üçüncüsü də gəldi. Xiyarsız siz. Hələ buna, hələ buna, hələ buna, hələ buna. Nu, oyun çaşıb. Drake deyil bu əslində yəni. Aha, yəni mən indi hansı ilə dalaşım onu? Onu belə eləmək istədim də. Dayan, bunu şey edəsən. Mən də elə daş çıxarda bilirəm də, eləmə, mənə əsəb eləmə. Bu da belə. Tamam. Drake. Bu oje oyun bug'ıdır da yani konkrettir. Bunun adı Drake değil, bunun adı ruh yendi. Çatdıramadıq. Aha, öpürəm. Göz, ala göz, sənin ananı. Ha, saldırmaq. Saldır, saldır, çıxar da onun kökünü. Bu da belə, bu da bir dənə ruh yiyən. Poxundan zaten bir yerdə. O
Olmaz axı belə, sən amıqsan, bayaqdan mənə mani olursan, tərbiyəsizdir. Qapı qırır, iki nəfərin arasına girir döyüş vaxtı. Ala, mən də daş ata bilirəm, ala. Di get, amıq. Saldırmaq üçün, bir, iki, bu da belə. Vso, artıq diş həkiminə pul tökməyəsin. Buna babat ağızı açıq qalır, fikir verdiniz. Söndür bunu. Bu kadar. Bəlkə də vadi yenidən həyat bulur artıq. Gön önündə. Anvari, ruhunu yüzünə koyan cücəmi? Doğru bildin, ruh yeyənləri yaratmışdı. Şahın oldu kill tərəfə. Nə? Sindri ödün sürecim, işte eminim kaybetmişdi. Avcının damğası. Aa, avcının damğası. Vso, zirəyi tamamlayırıq. Mən də deyirəm, o avcının damğası haradaymış. Nazarlıq efsunu. Nəsə yaxşı bir şeydir. Ring saldırılaya düşman öldürüldüyünü çox yüksək şans olanı sağlıq artışı sağlar. Lazım deyil. Sərf eləmir. Mən runik saldırı ilə nə vaxtı, nə vaxt adam öldürürəm də yəni. Deməli, sol buradakı qapı. Qapını da buradan açırıq. Aç. Bura mı gedirdi ya? Bilgirin yanına gedirdi. Burada sol tərəf də var, buralar. Burası bilmirəm nədir. Neçədən iyilik qalıb? Zəlzələm, mən şeyi, bilgirin yeri, broşun digər yarısı. Adi, aha, onlar əcdaha dönüşürkən akıllı düzələr yalnız. Aha. Gözdə bir gir, gəlirəm, gözdə az qalıb, buradayım o Jones'da. Mesela yaman sakitçilikdir buralar. O deri qasırğadan əvvəlki sakitçilik. Amıxa bax. Pox kimi yapışıb yerə. Aha. O. Xiyarsız əsiz. Siz kimsiz? Özdə iki nənə canı da şey. Ah. Yolcu. Aha. Yolcu amıxa bax. Aha. Aha bilmədim üçüncünü də vuracaq. Aha, gördünüz o şeyi siz? Onun arasındakı şeyi gördünüz siz? Fasiləni. Aha. Diril görmə. Diril görmə. Davay, diril görüm. Aha, bunu mən baltayla vurmalıydım. Bir. İki. Aha, dondurdu mən amıx, sağ ol. Aha! Sən niyə qırmızı zərbələr çox işlədir? Sən mən sənə başa düşmədim. Sən kim olmusan, ey dayan? Sən niyə qırmızı zərbələrdən çox işlədirsən? Bu amıxa bax, özə canım apardı. Ayda, pis vaxt işlədim. Pis vaxt işlətdimi? Aha, yaxşı olmadı bax. Ayda, yavaşlatdı məni buzla bu. Ay səni köpəy uşağı. Nəsə danışmayım. Qoy sakitcə öldürüm. Bu iş məni niyə bu qədər geri atdı? Çox geri deyil əslində. Gəlin görüm. Çıxın görüm. Bu baş qatmaq üçün də bu iki dənə zakuska. O stolun üstünə gəlir xalodnu birinci. Bax odur. Ona xalodnu idi dən. Aha. Amıxsan sən. Elə bilsən bilməyəcəydim səndən qaçmağı.
Boy sen amık. Bu abi bu ne pis şey de. Böyle. Bu yolcular var ya. Bu yolcu tak konkret amıqdır. Yemin mühafizi vali. Hoşum Verlin'i de öldürdük. Elinde bir tomarı var idi. Tom nerede? Kör yönlük. Kör konuk. Kör konukun fısıltılarını işitmeyenimiz kaldı mı? Ne zaman takattan düşse, yoldan dönmeye niyetlense kulağımızın dibinde bitir verir. Ne zaman yolun sonunda bizlere verilen büyük ödülü kişilesek aklımızı verir. Bilin ki sözler yalandı. Yolun sonunda bizleri bekleyen o cennet nihayet gün yüzü göreceğimiz ferah mekan külliyen safsattadır. Gönül rahmetini söylüyorum ki bir gir şeydi. Bunları izah edir ki yani gitmişim o yol gezmişim. Uşaqlar orada cennet yoktu. Bunları slokluyublar ki yolcu olun axırda zordu. Axırı yani. Bu patika huzura çıkmayacak kardeşlerim. Gelin ben size nelere çıkacağını söyleyeyim. Yolun sonunda daha uzun yollar var. Daha fazla acık, haz, kədər, zafer, kasvet, açlık ve karanlık var. Sözün özü bu yolun sonu yok. Bu yol əbədi. Kardeşiniz Birgir. Belli ki yolculara 9 diyarı ve ötesinin keşfettikleri takdirde cennet vaat edilmiş. Kim etmiş? Kör konuk diye birisi. Bu nədir? Hürötü kabzası. Yakındaki düşmanları bir işaret bırakır. Yox, ne inirəm ki bunu? Məndəki daha yaxşıdır. Odin. Kesin o piç değil mi? Kör konuk şeydir. Dənə yəqin Odin deyir. Şey, Mimir onu izah edir ki, bəs daha doğrusu şey soruşur ki, deyəsən bunlara kimsə söz verib ki, 9 diyarı gəzsələr, yəni yolcu kimi, axırda nəsə yaxşı şey olacaq. Söz veren adamın adı Korkönük'dir. Korkönük yəqin bir gözden kör Odin nəzərdə tutulur da. Deyir yəqin o pit deyil yana. Bu kristalı gölətə fırlatmalı, nə deyirsən? Bu konkret bizə şey izah edir ki, davay deyir, gölə at, kifayət qədər yığmısan deyir. Gedək buradakıları yığaq, gölə qaydarıq. Gölün yerini bilir yansıda. Oradan qısa yol da açmışıq. Aha, burada əcdahanı görürəm. Köşeye sıkıştı ödesen. Gel amıq, gel dalaşaq. Gel. Kızıl dəyişət, qəşək. Aha. Olmadı axı bu. Olmadı sən, düz eləmişsən axı. Aha, yok kırmızıdır. Ha. Yaxşı işler. Sox çivə. Burada mənə əsəbləşir üstümə. Bu bir. Bu iki kulakların dibinden bir dana. Elə bir sən ateş təkcə səndədir. Aha, bu amıq idi, eləm bizim mazqı eləyən. Aha. Bu da keçər, məncə də keçər. Aha, yox! Kavab elədi məni! Can doldurmalıyam. Aha, ver daşı ver. Çatdıramadım, amıq yandırır. Yangıya qarşı dözümüm yox deyə zirehi düz tutmuram. Aha. Aha, mənzili. Aha, başa düşdüm. Aha, mənzili saldırırlar deyir bu. Qəşək. Davay, şak. Bir dənə belə. Bir dənə belə. Davay. Döşə. Atrey, döşə. Bu belə. Yazığı nə qədər şeylər vermiş, effektlər negatif. Sən amıqsənə!
Şakka şak da havada dişleri. Aha kaçtı. Uğraş kaçtı. Ben buna nizə lazımdır. En yaxşı nizə söhbətidir. Aha gel bura gel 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 amıq gel görür sana göstereyim. Ne oldu he gel görüm. Gel buraya. Gel bura görüm he kertenkele bilet. Bu bir. Bu iki. Aha. Yenmedin, yenmedin, yenmedin. Aydan ben yenmedim. Ben səhv elədim. No ebi yok. Bundan da olar. Dayna qalıb. Su. Bir daha atırayım. Bu da belə. Yo yo səhv elədim. Neyse öfkəni işlətdim. Lazım değil mənə öfkə. Ebi yok. Böyle kırmızı ekranla da baxarıq bunun ölümünə. Döşə. Bir. Davay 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 davay. Partlat. Mən indi fikir verdim ki bu büyülü okları doldurur ora. Ha pis o doldur. Oh şimdi bir giri aktaralım diye tut bulalım bilet. Yarısını keçmiş oldu. Kuşlar duyuyordum. Bize şakıyordular. Harika. Neyse əcdahaların yarısını öldürdük. Burada Ardasa var. Göstərən ki neçədən əcdaha var. Spartalı təkməsi. İyiliklər. Vanaheim üçün. Sarsıntıların broşun digər yarısın. Başa düşdüm. Yox. Getdi. Buradan deməli. Buradan ara çıxmalıyıq. Oranı heç, oranı bildim. Bir gir yəqin oradadır. Burada da nəsə yer var. Yox, birinci buradakı kərtənkələni götürək. Sonuncu kərtənkələni. Çünki başqa yer görmürəm onsuz xəritədə. Ver, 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 ver. Bu da belə. Galiba bu sonuncu. Məncə də. Yes, sonuncuydu. Kusursuz bir iş. Sanırım gerçi umurumda deyil. Mənim için bir hiç nə, sıfırsınız. Boru alevi parçası. Sizin arkadaş deyiliz. Hoşça kalın, sizi sevirəm. Amıqsan sən bir yaşıma daha girdim deyir. Neyse bunu da xilas elədik. Deyən iyiliklər Vanaheim için deyən gözdə. Orada yol yoxdur. Quşun səsini işitirəm. Burası ardadır o. Yo bu tərəfdə gəlmir səs. Bu tərəfdə yox. Bu tərəflərdə də ardadırsa. Yox. Odinin gözü hanı tapamıram. Orada nəsə yanan bir şey var. Gəl bunu götür. Böyle baxanda fisodan da buradan her şeyi götürdü ya. DG'də bir girin yanına hiçbir şey. Aha. Halal olsun da bir gire. Gizlendi de kişinin oğlu kimi. Azgar külçəsi. Bu siz ne kadar lazımdır bize? Sirihler için. Buradayım. O salam bir gir. Ne tersen yolcu. Çok sağ olun. Asıl sen sağ ol. Teknede bizi xilas elədin değil mi baba? Aptalcaydı ama takdir edelim. Yaxınlarda mistik keçid var. Ama daşım yoxdur. Bizdə var. Hilgisir mistik keçiddən göndər. O düşdükdən sağ çıxmana inanamıyorum. Necə bazardın? Yuvarlandım. Sonra danışarıq. Məzələnsən bən. Oh! Bir dənə də şey.
Bu buynuzlu amıqdan. Bu da qış üçün də. Qış geyi, ha, davay, getdik. Vso, bunu da basıb aparırıq. Bunu demişdim da, İqdrasilin köklərini təmizləyirlər bunlar. İqdrasil imkan vermirlər ki, çox uzansın. Bir geyik qaldı, diyarlar sana minnətdar falan filan. Aslan mən həll edərdim, amma tarzım yetərdi də. Yenə də sağ ol. Rica edirəm demək istəmişdi. Durab. Bir girarda sanamıq. Geyik səni görüncə ürküb kaçar sanırdım. Karşısından əmnənə. Gəl hə, hardasan bir gir. Buna gerek kalmadı. Belki kampda görüşürüz. Umarım farklı koşullar altında olur. Bu nədir ki əlindəki? Deyir buna gerek kalmadı. Bu nədir ki əlində? Nə verdin bizə? Vanaheim için tamamlandı. Frey sevinəcək. Bir yer artık güvəndə. Buradan bir yer yolcular gibi kuşanıyor. Ama Odin'in yalan yolundan dönüb kendisini Freyr ve Vanaheim'in müdafiəsinə adamış. Skidblunder de bizi kurtarmak için yaptığı fedakarlığın ardından onu yırtığımızı sandıq. Yitirdiğimizi sandıq. Biz onu kurtarıb can borcumuzu ödeyə bilmemizi cəsur ve şərəfli bir savaşçı məncə də. Deyir gedə bilərik ya da ki buraları biraz kəşf eləyə bilərik. Allah hala kəşf olunca bir sənə qədər şeyler var. Məsələn birinci gev. Bunu göl atmalıyıq nağdı məsələn. Bu nədir? Ha burada bu amıq var gözlə. Bu da belə. Bu da material. Düzdür, az material verir ki o bir şeylərə nisbətən. No, material materialdır. Bir dənə baxmaq istəyirəm. Burada nəsə itirməmiş təsadüfən, nəsə saxlamamışıq. Quşun şey səsini eşidirəm Odinin quşunun. Amma baş çıxara bilmirəm hardadır. Heç görmürəm belə yəni. Aha, atana. Qəşəy. Mən dedim çatmayacaq, çatdı. Neler kaldı babşi burada? Broş. Zelzelen mənbəyi. Broşdan əlavə olarak kupa da var idi ha, yoxsa? Digər yarısını. Bir şey yeni otağı dağıdır. Diyanə, bəs hara gedək? Buradan bura getmək istəyirəm mən birinci. Cinnetkar var. Bura təzdən qayıtmalıyıq. Aha. Bu sual işarəsi. Böyle yağlı sual işarəsi. Neyse gözü görmüş şey haradadır. Gəmi. Gəmiyə oturaq gedək. Ay buraları şeylədik. Yandırmalı, açmalı heç nə yoxdur. Burada bu var. Partladaq geçsin. O tərəf var. Bak, o tərəfə nətə gedirik. Getməliyik o tərəf. Hə, buradan getməliydi. Sol tərəfə keçid var. İndi yadıma düşdü. Hə, gördünüz? Bu tərəfə keçmək üçün 3 tane yer partlatmalıyam. Burada olmamışıq elə ama. Deyən gözlə. Onu da eləmək üçün birinci deyən. Birinci bura bunları saplayaq. Vso. Üçüncüsü də arxadadır. Arxaya keçmək necə idi? Bu tüpürdü mənə kimsə. Oha. Bunu da açmaq üçün orada da sandıq var. Bunu açmaq var bir şey istoriyada. Bunu aradayım ki, başa düşdüm. Onu açmaq da onu da arxa tərəfdən. Bu da belə. Bunu geri qayıtmalıyam, hə? Keçək yoxlayaq. Buraya gəlmişkən hamısını yoxlayaq da bütün yolları yoxlayaq. Bak buradan keçməmiş. Bak sol tərəfə getməmiş. Ya getmişik? Yox elə sol tərəfə getmişik də tam buradan. Burada bu amıxı öldürdük. Yeki qılıncla gəzən yolcu. Sırf... Aa, vso, başa düşdüm.
Bu şeyi bize buna göre verdiler ki. Artıq o Revenant kampına girə bilərik. Məncə də girə bilərik də gözlə. Geri qayıdırıq buradan. Revenant kampına bir də kuru quruq təzdən oradan qapını açırıq düşüb. Buradakı şeylərdə qalıb. Balta sapladığım mizraqlar. Oradan düşürük, yəqin aşağı tərəfdən yol var keçmək üçün. Amma bir dənə nüans var ki, gerək balta ilə mizrağı işlətməyəsən. İşlətsən. Hoppa, buralara bax. Seydir, hazır olun. Artıq bunlar vadindən dəf etmənin zamanı gəldi. Ha, bu da sonuncu yerdə. Bu da sonuncu kampdır. Aslında bunlar yaman orada gözde dayan. Yaman həvəslidirlər bunlar. Yaman həvəslidirlər. Aha, bu tərəfə keçməyin yolu da var. Qəşək. Odinin... Aaa. Qafı açdıq onsuda. Ver görün bunu bura. Bu belə. Yox, birinci buranı təmizləyək sonra. Buna bak, bizi gözləyirmişlər bunlar. Aha, gözlə, gözlə, gözlə. Bunlar ən yaxşı yolu bura çəkməkdir. Ortalıqda. Bunlar çünki o şeylərin altında güc yığır. Bunlar belə... Gözlə, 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 gözlə. Bu belə. Belə. Davay, döşə atırıq, döşə, döşə, döşə. O birisinin altına da keçməsə yaxşıdır. Aha, mən də baxıram gözləyib. Aha, bu da belə. Buna bax, buna bax. Yaman həvəslidir bu. Oy, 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 olmaz axı belə. Aha, budur, bir dənə bu qal. Oo, oo. Daşım zadım da yoxdur. Bizə qoy canımı da olur mu? Sən nə qarısan, hə? Sən belə... Gə bura, gə bura. Getmə Atreya tərəf. Şu. Qurtardı. Sanıyorum başqa seyidir kalmadı. Güzel. Bəlkə şimdi huzur bulurlar. Dahası varsa ya hazırız. Affedin. Affedin, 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 affedin. Bağışlayın, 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 bağışlayın yazıb. Mən daşın birini gördüm. Qəşək, mühür bozuldu. 3 dənəsini tapmalıyıq, hə? Biri ağacın içində, no, yəni də, yəni. Aha. Üçüncüsü. İkisi buradadırsa, üçüncüsü də buralarda dardadırsa. Bu da belə. Nörnür sandığı açıldı, pisu. Buralarda nəsə var başqa? Yox. Sandıq var. Pisu, bunu aç. Qəşək, bir dənə də alma götürsək, canımız artır. Aha, bu belə. Çıxart sandığı. Ha, deməli, oyda bölüm gedir 2 saat, 2 saat yarımdayıq. Kalkan eklentisi, bu nədir? Zəhər prosesikə kalkın darbesi, borçlar durum etkilərini ortadan kaldırır və elementin hasarını düşmanlara verir. Bu yaxşı söhbətdir, yaxşı söhbətdir. Amma 9 diyar söhbəti ondan da maraqlıdır. Bak ki, fuh. Düşük şans oranında diyar değişim tetkilər savuşdurma sırasında. Qüvvəti azaldır. Qüvvət savunma 26, savunma. Qüvvət vəbşi 26 azaldır. Şans artırır amma. Bu daha yaxşı deyim məncə. Bu bizdəki şey effektini qaytarır rəqibin özünə. Neyse, bunu başdı, açdıq, getdik bura heç bir şey. Burada bu konkret yeri görürəm, konkret hədəfi görürəm.
Aha indi qaldı buradakı şeyi öldürmək. Bunun mənbəyi hardadır? Onun mənbəyi içərdədir. Gözlə, gözlə, gözlə. Keç görüm bu tərəfə. Ah. Oy, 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 qılda keçdim. Götür bunu. Lakin oradan ağarsan. Kabellərlə oynamada rədd ol burdan. Çox pişik getdi. Bunu geri çək. Dən, gözlə, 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 gözlə. Bu balaca yer. Bura nədir? Şimdi mənim maz gelir də. Kabellərlə oynayır. Gəlir gedir kabellərlə oynayır. Partlayacaq deyir. Nə partlayır? Həh, buradakı bu amıq. Ay yox, bunu yandırmaq lazım idi, hə? Belə. Olmaz, bir şey qovmaq lazımdır. Ancaq budur yolu. Getdin o bir otağa. Məncə bir şey otaqdan qovanda başa düşəcək ki, kabellərlə oynamaq elə də yaxşı fikir deyil. O da belə. Hey, bax sən, bu nədir qız? Bu kimdir? Sən nəsən, bu nədir? Sən nəsən? Mən, parşömən, iletməm gərəkən bir xəbər vardı, Azir. Thor, hatırlamam şart, haberin iletməsi gərək, çox önəmli idi. Komutanı haber bəklər, adam ağac olmuşdu. Mimir, söylə, nələr xatırlayırsan ən son? Öfkədən gözüm dönmüşdü, Azir'ə qızmışdım, sonra qızıl ağaclar vardı, nə olur? Qızıl, qırmızı ağac deyir axı, hatırlamama yardım edin, o zaman nə biliyorsam anlatırım. Neyse, elə bunlar hala şaq qaşaq basıb işlədirlər məni. Vanir ordusuna çatmaya gəlsə, Vanir Azir'lə bu vadidən mi savaşdı? Evet, niyyətində də bozqun uğradı. Bu çatışma ilə donmuş şimşəyin nə ilgisi var? Öyrənməyin bir yol var. Aramaya davam. Nəş, aramaya davam. Az yaxşıdan sənin mesajına pox. Mesajımı deyə çatdırdınız mı? Çatdıraraq, burası hara? Xəritədə konkret yox deyir yer ki, hara çatdırmalıyıq. O da pisdir, bir də axtar. Ah, sandıq, gözü, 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 sandığı götürək edək. Belə. Konkret yer yoxdur xəritədə axtarmağa. İki dənə ruhun tapşırığı var. Savaş zayiatı, parşəməndən broş. Azqart kürd səsi. Burada götürdüm hər şeyi, hə, davam, qabağa. Bu tərəf getdi, bu tərəf, davay çıx görüm. Aha, şeyin üstünə çıxıq, bildim aradı bura. Qəşək, qəşək, indi orada partlatmağa yer var. Dəmirçi səs eşdirəm. Brok, harika, artıq gecə şey gündüzü dəyişə bilərik deyir. Birdən çox geliştirmə var. Silahları geliştirmək üçün dükkana dön, dayan. Bunu vursal aşağı. Bu əla. Bu super. Bu super, gözlə. Bizə əlavə yer lazımdır burada. Bunu aç. Azqart külçəsi 6 dənə də buradan. Bu Sindri ilə Brok söhbəti. Qırmızı ağaclar. Aha. Bir yəndə bu. Bu da eyni anda partladı. Aşağıda bənövşəyi var, elektrik nəsə var. O da ruhun parçasıdır yəqin nədirsə. Bir yəndə motion sandıq var. Day, buranı açmışıqsa birbaşa ora gedək. Düzdür mü? Bir də təzdən niyə şey eləyək. Ay da Sindirin Brokun yanına gedəsiydim. Nəyə sevi yox, gedərik. Qaçmır, orası da oradadır.
Dava var. Dava yoxdur. Nədir bu? Broş yoxsa qız? Paşa məni gətirdim ruh. Şimdi tamamlandım. Xəbərimi ilətə bilirim. Komutanın öləli çox olmuşdu deyir. Ya, təbii ki. Odin toru vadiyə alması üçün göndərmiş. Artıq kimə nə yararı olacaqsa. Mərak etmə, Ezrin cavabına baxırıq. Şimdi o gün olanları anlat. Hə, xatırlayıram. Vadinin yerlə bir olduğu gün Thor çəkicini almış, tozu dumana katıyordu. Hər kəs dəhşət içində idi. Sonra sarışın bir savaşçı qarşısına dikildi, kavgaya tutuşdular. Nə cəsur qadındı. Ah, arvad. Bunun arvadı. Bu sarışın qadın fey olmasın, qardaşım. Evet, annem Thor'la savaşmış. Sərsəmlətən qüdrət. Sərsəm düşmanları vurmaq şok dalğası yapar, pox yeysin. Feynin cəsarətimi desəm, cəhalətimi desəm biləmədim. Tora çatıb da sağ qalan kimsələr pək azdı. Fey bundan heç söz etməmişdi. Hər kəsin bir sirri var. Fey olub olmadığından emin deyilik. Eynən. Emin olmanın da tək bir yol var, qardaşım. Sona qədər sonuncu tapşırığı eləmək, yəni ruhun. Amıqsan sən Kratos. Hamı bildi ki, səndən başqa hamı bildi ki, sənin arvadın söhbətdir. Arvadın ya Thorla dalaşıb, sağ qalıb. Ooo, şehirlərin onuru ağır runik saldırı, bu nədir? Amma bu daha yaxşıdır ki. 104 saniyə, 104 saniyə, prosta buna bax. Bu üçüncü səviyyədə 4-2-2 verir. Bu 4-5-2 verir. Bunu belə götür. Sonra da belə götür. Elə bunu da işlədərik. Sərsəmlətmə də verir. Şiddətdə çarpma da verir. Yaxşıdır, pistol. Götürdük bunu. Bu nədir, tısbağa? Çıx görün burdan. Dəyəm, biz Brokun yanına qaydırıq. Yuxarıda gecə gündüz dəyişmək söhbəti də var. Nələr qaldı görəsən? Burada sualı var. Gəmi ilə getməliyik ora. Ora sual var. Burada günün sualı var. Nəysə, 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 həll eləyərik. Prosta, oh, yuxarıda şey var, gözdə. Bu belə. Gəl bura görüm amıq, nəyə gecləndirməsi var. Deyir, birdən çox Leviathan baltası. Oh, Leviathan baltası. Artır. Ən güclü silahımız Leviathan baltasıdır. Qəşək, bunu gücləndirdik. Bunu gücləndirə bilmirik. Dayandı, Rapnir'in mızrağı. Bu yox, bu yox. Ha, bunu artıra bilirik. Davay, artır görün. Oo, qızıla döndü, gördünüz? Çox zor görünür. Üstündə Odin'in, üstündə Loki'nin işarəsi var elə. Ki, buyunuz fikir verin. Özəl əşyalardan nə sata bilərim? Ruh yadigərlərini sat geçsin. Lazımdır mənim ruhun köhnə şeyşüklərini üstündə daşıyım. Prosta bir dənə üstün diriliş taşı ver mənə. Tavlanmış metal, neyse bu getdi. Silahlar. Yay üçün nəsə eləyə bilərəm? Yox. Qalxan üçün nə eləyə bilərəm? Qalxanı 8-ci səviyyə qaldıra bilərəm. İşıl alaşım istəyir, diyarların tozu qaldır. Zor qalxandı çünki bu. Qəşə, bilmirəm Davidi dəyişir ya yox. Bu bizim mühafiz qalxanı, fey vermiş. Bunu sərf eləmir də bu. Bu bizim arınma röndüdür. 9 diyar röndü də var. Hansı ki qüvvət verir bu Kratos boza. Dərbəsi düyməsi çift baş vuruşları durum etkilərin ortadan qaldı. Bu yaxşı söhbətdir. Bizə şey effekt düşəndə 2 dəfə qalxanı vursaq. Bu 9 diyar röndü daha yaxşı söhbətdir. Götür get deyə bunu, qaldıraq bunu səviyyəsini. Qaldır bunu laf axıra qədər. Nə qədər gücüm... Ah, sağlanmamış kalıntı lazımdır. Nəysə götürdük bunu. Bəs eləyər. 9 diyar röndə. Hər şey 9 diyar röndə eləyirik. Bir dakika ya, bir deyəcəyim vardı. Hə, nə deyirsən? Heimdall öldü. Gözəl. Hadi ya. Bax, mən qədər mədər anlamam, amma Heimdall Ukala... İtoğlu'nun tekiydi, onu bilir, onu söylerim.
Bir də oğluna dokunacaqmış, öylələrini yaşatmayacaqsın. Qəşəy söhbət deyir. Qəşəy söhbət deyir. Təcrübə mövzət. Dayan. Ha, biz axı silahları gücləndirdik. Gözlə, yetənəklər, təcrübə 15,000. Aha, mızrağı bu çatmır. Bu eləyə bilərik 8-ə. Bunu bildim. Bu nədir? O, fikir ver. Hortum var. Gözdə. Leviathanın gücünü doldurduq dibinə qədər. Onda çıxır ancaq bu. Bunu götürə, bu qəşəy söhbətdir. Sonra da bunu götürək. Gücümüz buna çatır. Şo! Şo! Mızraq da dibinə qədər qalxdı. Bu da, bu da. Aa, yox, bir dənə kaosun qılınclarının 6-cı səviyyəsi qaldı. Şo! Bu qədər sadə. Bu qədər möhtəşəm. Aha, indi biz siz söhbət nədən gedir? Tutaq ki, bir bura lazımdır mənə getmək. Bir də bura. Nəysə, aç görüm. Aç, dünya, vaxtı dəyiş. Görək, nə baş verir. O da belə. Sual qalır, hə? Siz suala getməliyik. Aha, burada amıqlar var. Bundan niyə hər səhər yaranır? Bunlar hər səhər yaranır ya, buradakı amıqlar. Buranı da açdım. Bundan heç dalaşmaq istəmirəm. Bura düşsəm, prosto dalaşırım da məcbur. O, tənə təknə. Mənə o təknə lazımdır. Gəlin, gəlin dalaşaq. Gəl, baltamı götürün. Belə. Bu da belə. Ay, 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 yemə məni. Sən niyə canım belə tez doldu mənim? Ey, azaldı. Niyə? Mən başa düşmürəm yəni. Ha, diyar dəyişimi oldu yenə. Ha, düzdür. Hər dəfə şey eləyəndə diyar dəyişimi eləyir. Davay, bunun başını qopar. Belə. Qop, ay yox, bu şey eləyirdi. Qırırdı boynunu prosto. Dimdiyini. Sö, qutardı buradakılar. Mənim prosto canım yenə də çox tez gedir. Ya mən yenə lox kimi oynayıram. İki dənə su. Bu nədir burada? Burada olmuşam. Burada olmuşam ya yox. Ha, burada olmuşam. Ha, ha, burada olmuşam, burada olmuşam, burada olmuşam. Bura gəlməyə mənası yoxdur. Bura şeydi, o big boy göndərdiyə şeyə. Bir girdi nədə onu. Bura getmək lazımdır, bax indi. Birinci ora gedək. Birinci ora gedək. O da qəşəy yağlı sual işarəsi var. Gedək onu görək, sual işarəsi nədəndir? Bura yaxınlaşa bilmirik. Mən sizə 100% deyirəm ki, bu F ilə dalaşıb, çünki Thor yəni. Çünki özü dilinlə demişdi ki, o, tanıdıq gəldi. Halbuki biz daha əvvəl dalaşmamışdıq Thorla. Bu şeydir də, bu ildırım çaxması donanda. Gör nə qədər güclü silahlardır ki, bir-birini məhv eləyə bilmirlər. Baba, doğru şeyimi yapıyorum deyə düşündünmü heç? Yox. Okey, o bu qədər qısa konkret. Həyat ağacı, neçə dənə qalıb? 2 dənə də qalıb damcıdan. Burada sandıq var qəşək. Keç görün belə. Burada nə babat küləyə əsir, amma nə küləyidir bilinmir. Burada bu sandıq. Uzaqdan həmişə görürdüm də götürmək istəyirdim. O... Taşdan kemik. Yaxşı. Ah, qəşək. Çıx dalaşaq. Mənfur. Döşə, döşə atırıq. Oh, sən çoxala da bilirsən deməli. Buna bax, yanına dostunu çağırdı, bratvasını çağırdı. Bu deməli, belə bir temas var bunun. Gəl, hə, dalaşaq bilək, gəl. Diyar tetkiyi oldu. Aha, yo, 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 yo.
Aha, kaç. Ha, o birisini de öldürdü. Ana, o birisini öldür. Aha, bunu partlatmak lazımdır. Aha, o deter elədin onu. Bu ne belə elədi ki? Diyan, diyan, yayındım bir anlıq. Amuxa bax. Aha. Aha, aha. Nəbsi oldu hə. Gözdə. Aha, yo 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 yo. Yo yo yo, elə şey eləmək olmaz da. Elə şey eləmə. Bu da belə. Bir dənəsi qaldı hə. It does not matter. Doesn't it? If rage is all that remains, her reasons are irrelevant. Bu deməli bir siz nədir? Burada bir dənə hansısa prinses var, ya nəsə nəsə kraliçə var. Onun öfkəsidir mi, nədim, kaos qıvılcımı. Qəşəyi 6 dənəsini yıxsam, bir dəfə qaldıra bilirəm səviyyəsini. Bir dənəsini elə belə öldürsəm, fiso səviyyəsi qalxır. Fiso elə bir dənə buranı gözləyirdik biz həmişə. Yaxşı. Yaxşı ok. Buradan belə geçsək nə olur? Aradasa saxlamağa yer var gəmini. Yox, bu tərəfdə yer yoxdur saxlamağa, ancaq belə. Aha, yaxşı. Burada saxlaya bilmirik. Qəşəkdə can var. Nə qalıb bizdə iyiliklərdən? Budur, bir də zəlzələn mənbəyi. Zəlzələn mənbəyi hardasa... O haradaydı bu bir şey? Zəlzələn mənbəyi haradadır bu bir şey? Təqib edib vurduq, həbsə bildim. Bu tərəfdə. Cinnətkar zat da o tərəfdədir. Bu donmuş şey. Deməli bir dənə ruh qalıb. Bir dənə ruh qalıb. Ya ki dənə? Hə, bir dənə ruh qalıb. Broşunu axtaran. Bir dənə şey qalıb. Mənbəyini bilmədiyimiz haradasa səs güy çıxır o. Bir də şeydir, arzu gölünə gedib daşlar atmaq. Dilək köyünə, gölünə. Dilək gölü oradadır bu arada, gedək Dilək gölünə. Birinci. Dilək gölü haradasa buradan ha. Neyse, bundan dalaşmayaq. Bir dənə belə. Dilək gölü buradaydı. Hə, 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 orada. Dilək gölü burada, lap girişdə, lap əvvəldə. Bizi bura attılar axı göydən. Çıxaq gedək ataq bizə zirehin sonuncu parçasını versin. Fiso bilək ki fiso da bu dilək söhbəti də bitdi. Naliyyət verəcəksə naliyyətimizi versin. Düş aşağı, buradan aşağı dümdüz. Xatırlayaq qarşı tərəfdəndir keçid. Həh, attım. Uçarı qüdrət mızraq dibi. Runikaz aldı. Elemental kasırğa elə... Yox, lazım deyil bizə bu. Kaosun qılıncları. Qılınc etkiləntisi. Bu lazım deyil bizə. Bu yaxşıdır. Özür 9-a qədər, 8-ə qədər qaldırmışıq. Su çox təmiz kimidir deyir. Oğlanı şu kutuya. Aha. Təmizəm deyir hə. Diyan. Yetənəklər, Leviathan. Aa, burada bunu şey elədik. Ha, yaxşı söhbət. Bunu götür yaxşı. Bu sürəkli don söhbətidir. Dayan, bunlar hamısını bildim də. Diyan, bəs bel zırxı. Bilek zırxı, bu görsünüz bu akan yıldız bilekləri. Belə, bəs hanı akan yıldız? Verməyib hələ də. Onda belə... Baba. Hə, mırtdaşılır atırayın, atırayın xətir nə deyir. Diyan, onda belə... Belə çıxır ki, yox, hələ bir dəfən də gəlməliyik.
Tam axıra qədər verməmişik bilet taşını üçün. Şey taşını. Çünki bizə verməyib o bilet qorumasını verməyib. Bilet qorumasını verməyibsə deməli hələ qalıb daşlar yığmalı olduğumuz. Başa düşdüm. Gəlin onu siz nə eləyək? Burada yaxında bu da var. Bura keçmək eləmək lazım, keçid eləmək. Yəni ora keçid eləyək, ümid eləyək ki şeylər oradadır. Həm kristallar, həm ruhun şeyi tapşırığı, vana hemansıdır. Zəzə kovuğu, Odinin gözləri. O şeyə də getməliyik, Niflheimə də getməliyik. Bir dəfən. Amma cinnətkarın paltarı nə zor görünür. Mən bunun zirehini istəyirəm full. Full zirehlə geyinim. Aha. Yenə o şey. Səsküy. Səsküy sol tərəfdə də gör. Aha. Digəsən tap bu mənbəyini. Qarşı tərəfə keçə bilirəm. Orada qapı açıldı mı yoxsa nə? Bir də bu tərəf var. Çıx görüm. Oy. Burada yaxşı söhbət olmadı. Biz siz niyə? İndi fikir verdim ki daş yoxdur, şey daşı. Diriliş daşı. Oo, əjdaha. Kömür gibi, kömür gibi nədir? Yaq klan düşmanı 101. Oy da nə qış əjdaha da, buynuzlu çatdı. Dayan, zor söhbətdir, burada əjdaha falan söhbəti, amma dayan. Bilirsiniz niyə dayan? Mən daş götürməmişəm axı Brokdan. Dirilmə daşı. Düzdür, dirilmə daşa görə sonra arxeyin olur, amma... Valla... Aa, əjdaha olmuşkən deyir onlarda heç ara gedə bilmirik. Niyə getmirik ki, elə qışıqda gedirik. Gözdə, bu buradaydı, eləmi? Yaxşı, oradakına gedək. Dayan, hə, dayan. Buradakına gedir, eləmi? Künçdakına. Buna. Getdik. Əjdahanı öldürəcəyik, qorxma. Bir dənə qoy gedək, daş götürək, nağdır. Bu bəzən gec açılır, bəzən tez açılır buradakı qapılar. Bilmək olmur necə, hansı məntiqlə işləyir. Aha. Bəzən dünyanın o bir başında açılır vəbşi. Hələ qayıtmalıyıq Ratatoskdır dana. Amma Ratatosk inanmıram bizə müşafat verir ona görə. Çünki anasını biz öldürmüş yaxşı şeylərin. Dedim bəlkə şeyləri tutmuşuq deyə bizə müşafat versin. O da nah. İnanmıram yəni. Dayan. Şey anı. Brok. Dənə Brok anı. Dən Brok buralarda olmalıdır ardasa. Həbdə aşağıda. Bunu deyər unutmusan deyər. Yaxşı ki oralardan keçirdim deyər. Nədir, nə götürmüdün, nə vizə verirsən? Aha, daş da götürdü, şeydən yenə. Dayan. Bilək zırhı heç, bu heç. Özəl əşyalar, kaynaqlar. Onu ver mənə. Yenə 311 min. Yox, o göl babat pul verir bizə. O göl babat biznesdir. Gedən də qayıdaq oradan. Bu nədir? Hə, bizim xilas elədiyimiz heyvanlardan biridir o da. Deməli, onda heç nə. Gedək bura. Gedək orada əjdahanı öldürək. Burada. Gedək orada əjdahanı öldürək. Sonra yəqin ki, ruhun parçası oradadır. Onu da şey eləyək. Sonra da gedərik orada yerin altındakı təkanı. Amma,
Təbii ki, bundan hamısı növbəti bölümdə, çünki artıq 3-cü saada gedirik. Mən isə 3-cü saat yəqin ki, dalbadal oynaya bilməyəcəm. Biraz dincəlməliyəm, fasilə eləməliyəm. Ona görə burada sağollaşırıq sizlə. Növbəti videoda görüşənə dək.